Günel Anar Kızı 6. Epiloglu Prolog. Nə biləydi Zaur ki, günlərin bir günündə təxminəni görəcək. Onlar az qala sifət-sifətə toquşacaqlar. Zaur və təxminə. Təxminə Zauru görüb gülümsünəcək. Həmin o, ağ düyməli paltarında olacaq təxminə. Həmin o, 30 il bundan qabaqki paltarında. Və belə məlum olacaq ki, vaxtın təxminəyə heç bir dəxli yoxdur. Heç dəyişməyib təxminənin nə sifəti, nə bədəni, nə yaşı. 30 il əvvəlki təkin gülümsünəcək Zaura və Zaur da dili dodağı titriyə-titriyə təxminənin adını çəkəcək. Amma adını çəkən kimi təxminə çevriləcək, küçədəki adamlara qarışı bitəcəkdir. Biraz sonra Zaur onu metronun qabağında görəcək, dalıyca qaçacaqdır və yenidən görəcəkdir təxminənin qırmızı paltarını metro vaqonunun içində. Qapıları bağlanmış, hərəkətə gəlmiş qatarın pəncərəsindən təxminə ona əl eləyəcək, gülümsünəcək və Zaur o biri qatara minib dalınca gedəcəkdi. Daha təxminəyə çatacağına ümidi olmayacaq, amma gələn dayanacaqlarda metrodan düşəcək. Bütün perronu ələy-vələy edəcək. Eskalatorla yer üzünə çıxacaq, küçədə ora-bura döyükəcək və nəhayət bir daha görəcəkdi onu. Yeni tikilmiş binaya girən vaxt görəcək. Dalıyca ora qaçacaq və görəcək ki, elə bu dəm təxminə liftin içinə girdi. Zaur liftin qapısına tərəf atılacaq, amma qapılar bu vaxt bağlanacaq. Zaur divardakı işıq tablosuna baxacaq, tabloda liftin hərəkəti görünəcək. Mərtəbələrin rəqəmləri bir-birini təqib edəcək. 2, 3, 4, 5, 6. Lift 6-cı mərtəbəyə çatıb dayanacaqdır. Zaur düyməni basacaq və lift yenidən 1-ci mərtəbəyə qayıdacaq. Tabut kimi, ağır və əzəmətlə gələcək Zaurun qabağına. Qapılar açılacaq. Zaur liftin içinə girəcək. 6-cı mərtəbənin düyməsini basmaq istəyəcək və bu zaman məlum olacaq ki, 6-cı mərtəbənin düyməsi yoxdur. Çünki heç 6-cı mərtəbənin özü də yoxdur. Ev 5 mərtəbəlidir. Çöldəki işıq tablosunda da yox imiş 6-cı mərtəbə. Zaurun gözünə görünübmüş bu rəqəm. Zaur and içə bilərdi ki, lift məhz 6-cı mərtəbəyə qalxmışdı. Hər halda 5-ci mərtəbəyə qalxacaqdı Zaur. Növbəçini sorğu suala tutacaqdı. Növbəçi də deyəcəkdi ki, heç bir qırmızı paltarlı qadın görüb eləməyib. Zaur bütün mərtəbəni gəzəcək, axtaracaq, sonra isə yalğın nərdivanı ilə dama qalxacaqdı. Damda isə gözəl may gecəsindən, ulduzla dolu səmadan, eşqbazlıq edən pişiklərdən başqa heç nə və heç kim yox idi. Təzəcə basılmış qırın iyi gəlirdi. Vəssalam. Bu qəribə və izahsız vaqiyədən başqa Zaurun həyatında ömür boyu heç bir əcaib, qəribə, anlaşılmaz hadisə olmamış və olmayacaqdı. İşi, ailəsi, uşaqları, dostları, tanış və qeyri-tanış adamlar vardı Zaurun həyatında. Onlar doğulurdu, ölürdü və bir də qəbristanlıq vardı. Bu qəbristanlıqda qərib bir məzar vardı. Və məzarın üstündə təxminənin adı, famili və 1941-1966 rəqəmləri yazılmışdı. Manafın, Muxtarın və Mədinənin ölümündən sonra daha bu qəbrin üstünə heç kəs gəlmirdi. Anar, 5 mərtəbəli evin 6-cı mərtəbəsi. Nə biləydi Zaur ki, bir gündə gələcək və Mədinənin övladı, təxminə ölərkən 6 yaşı təzəcə tamam olmuş balaca oğlan uşağı, bugünümüzdə isə 50-sini xırdalamış müstəqil ailə başçısı, rəhmətlik anası Mədinənin vəsiyyətinə əməl edərək, ondan yadigar qalmış qara meşin, küncləri sürtülüb getmiş balaca sandıqçanı 25 yaşlı qızı təxminəyə ad günündə hədiyyə edəcəkdi. Nə biləydi Zaur ki,
İllərlə ağzı kilidli qalan bu sandıqçanın qapağını qarlı fevral gecəsində təhminə adlı. Amma Zaura tamamilə yad, uzun barmaqlı başqa bir qadın ehtiyatla qaldıracaq. Və illərdən bəri işi özünə həsrət qalmış, canlarına rütubət yiyib hopmuş, rəngləri solmuş əşyaları maraqla əlinə alacaq, təəccüblə o yan bu yanına çevirəcək, sevə-sevə, əzizliyə-əzizliyə üzünə gözünə yaxınlaşdıracaq, sığallayıb öpəcəkdi. Həmin o hay-haya getmiş əşyaların arasında, yaşıl məxmər qutucuqda Mədinənin xırda təkkaş brilliant üzüyü, İndiyəcən heç kəsin görmədiyi bir neçə cavanlıq şəkli, boşanma haqqında mühürlü məhkəmə sənədi. Qəribədir, bu günəcən ailələrində hamı Təhminənin babasının avtomobil qəzasında həlak olduğunu zənn edirdi. Rəngi saralmış muncuq, diqqətlə baxanda muncuğun ağ düymələrdən düzüldüyü görünürdü. Üzərində qırmızı bant bağlanmış əncir ağacının qurmuş budağına bənzər, və az qala barmaqlar arasından ovulub töküləcək balaca taxta parçası. Və nəhayət, nə vaxtsa güman ki, əlvan şar olmuş, indi isə bozarmış rezinə oxşar bir cındır vardı. Bütün bu əcaib əşyaları masanın üzərinə düzdüyücə, Təhminənin ürəyi naməlum, anlaşılmaz, müthiş bir duyğu ilə dolurdu. Sanki nənəsi məntiqsiz və izahsız şəkildə sandıqçıya yığmış əşyaların vasitəsilə nəvəsinə nə isə çatdırmaq, bildirmək, anlatmaq istəyirdi. Elə bilmədiyinə demək istəyirdi ki, bütün bu nimdaş şeylərin qəribə uyğunsuzluğunda ilk baxışdan sezilməz bir vəhdət, dərin məna, gizli eyham var. Və Təhminəyə keçmişindən, o biri dünyadan üst tutub nə isə anlatmaq, bəlkə də nədənsə xəbər vermək istəyirdi Mədinə. Anlatmaq? Xəbər vermək? Bəyəm Təhminə ilə Mədinəni, əziz, şirin, qayğısız nənə-nəvə münasibətlərindən savayı birləşdirən başqa bir şey də var idi. Bəyəm Təhminə 9 il bundan qabaq dünyasını dəyişmiş nənəsinin keçmişi, cavanlığı, ümumən həyatı haqqında bildiyindən də artıq nə isə bilməli idi. Və əgər nənəsi bu köhnə əşyalar vasitəsilə nəvəsinə nə isə anlatmaq, həyatı boyu gizli saxladığı hansısa pünhan sirrini açmaq istəyirdisə, lap yaxşı. Təhminə hazır idi. Amma o nə etməli? Keçmişindən gələn bu əski rəmzləri nə biçim fantaziya gücünə bir araya gətirməli? Onların pərakəndəliyinə nə sayaq izah tapmalı və onları hansı ağlabatan məntiqə sığışdırmalı idi? Təhminə yenə də boş sandıqçanı əlinə aldı, o yan bu yana çevirdi, tərsinə tutub arxasına baxmaq istədi və həmin dəm sandıqçanın içində nəyinsə qopub aralandığını hiss etdi. Cəld qutunu çevirib içərisinə diqqətlə baxdı. Bu dəvə sandıqçanın dibinin altına tam yapışmadığını gördü və anladı ki, qutu iki qatlıdır. Onda üstəki layı araladı və sandıqçaya ehmallıca yerləşdirilmiş mixəyi rəngli dəftərçəni gördü. Onu əlinə alıb açdı. Bu çox əskilərdə, məktəblərdə işlənən nazik boz damalı 96 vərəqli riyaziyyat dəftəri idi. İlk səhifəni açan kimi Təhminə solğun göy mürəkkəblə, kiril əlifbası ilə yazılmış, gündəlik sözünü oxudu. Yazının altında daha kiçik hərflərlə, yəqin ki, gündəliyin sahibinin adı, famili və yazıların aparıldığı tarix qeyd olunmuşdu. Təhminə Əliyeva, 1952-1966. İllər yaşıl rəngli tükənməz qələmlə, yəqin ki, ad familiyadan sonralar yazılmışdı. Təhminə oturdu. Dəftəri dizləri üstünə qoyub vur tut yarım əsr bundan əvvəl qələmə alınmış. İndi isə onun, başqa bir Təhminənin ixtiyarına buraxılmış
bu yazıların sahibinin kim olduğu haqqında düşünməyə başladı. Beynindəki xatirələri artıladı. Nənəsinin uzaq gəncliyi haqqında apardığı nadir söhbətlərində Təhminə adlı qadının olub-olmadığını xatırlamağa çalışdı. Təbii ki, yadına heç nə düşmədi. Nə də düşəcəkdi ki? Qısa zaman içərisində Təhminənin ağlında min cür sual yarandı. Kimdir Təhminə Əliyeva? Onların ailəsində nə dəxli var onun? Sağdırmı bu qadın? Ya bəlkə çoxdan ölüb? Bəlkə lap yaxınlarda rəhmətə gedib? Onda gündəliyinin bu sandıqçıda nə işi var? Və bu qadının nənəsinə nə aidiyyatı ola bilər? Bəlkə nə vaxtsa rəfiqi olublar? Bəlkə bir yerdə oxuyub işləyiblər? Bəlkə mənim adımı da məhz onun şərəfinə qoyublar? Görəsən atam onu tanıyır? Və ümumiyyətlə ailəmizdə onu tanıyan varmı? Bəs yoxdursa? Düz deyirlər. İnsan yalnız o zaman ölür ki, onu yada sala biləcək axırıncı adam yeryüzündən köçmüş olur. Təhminə Təhminəni tanıya bilməzdi. O, hətta bu həyatda Təhminəni yaxından tanımış son adam olan Zaurun mövcudluğu haqqında da xəbərsiz idi. Əslində burada təəccüblü bir şey yox idi. Zaurla Təhminə başqa-başqa nəsillərin, fərqli aləmlərin, yad dünyaların nümayəndələri idi. Hardan biləydi Təhminə? Nə biləydi Zaur? Təhminə bir az da düşündü. Sonra səhifəni çevirib, çalışqan şagird xətti ilə yazılmış sətirləri oxumağa başladı. 2 iyul 1952-ci il. Mən, Təhminə Tahir qızı Əliyeva, bugün, yəni 1952-ci il iyulun 2-si, gündəlik yazmağa başlayıram. Atam mənə bu dəftəri alıb tapşırdı ki, yay aylarında başıma gələn maraqlı əhvalatları, cürbəcür müşahidələrimi buraya qeyd edim. Odur ki, başlayıram. Deməli, mənim 11 yaşım var. Dünən biz bir şağdakı bağımıza köçmüşük. Biz, yəni atam, nənəm, mən, müharibədə həlak olmuş əmin babanın arvadı Səfura bibi və onların uşaqları, 10 yaşlı qızları Lətifə və 8 yaşlı oğlanları Rafiq. Yanımızdakı bağa da qonşularımız, məşhur injinir Əsəd Əmirovun ailəsi, arvadı İsmət xala, 3 qızları, mənim bağ rəfiqələrim Gülnaz, Gülyaz, Güllər və onların balaca qardaşları Səmə bizdən bir gün əvvəl köçüblər. Gülnazın 12, Gülyazın 10, Güllərin 7, Səmədin isə 5 yaşı var. Bugün onları görüb çox sevindim. Biz qucaqlaşıb öpüşdük. Qızlar mənim uzun hörüklərimi sığalladılar. Bantlarıma, çiçəkli paltarıma dinməzcə tamaşa etdilər. Balaca Səməd isə əlimdən öpdü. Sonra biz evimizin arxasındakı tut ağacının altında oturub, məktəbdən, müəllimlərimizdən, dərslərimizdən, kimin şəklinin əlaçılar lövhəsində asıldığından danışdıq. Gülnaz loğalana-loğalana dedi ki, o əlaçıdır. Rübdə heç bir dənə də dördü yoxdur. Buna görə də onun şəklini lövhəyə vurublar. Gülyaz dərhal başının sözünü kəsib dedi ki, yalan demə. Sənin üçüncü rübdə riyaziyyatdan bir dördün olub. Ona görə də şəklini əlaçılar lövhəsindən çıxarıblar. Onda Gülnaz da gözlərini bərəldib qayıtdı ki, Mumla, mənim heç bir fəndən dördüm zadım yoxdur. Heç olmayıb da. Sən isə həmişə mənim pahalılığımı çəkmisən. İndi də artıq əksik danışma, yoxsa peşman olarsan. Bu dəm, Gülyaz ayağa qalxıb əllərini başçısının başına qoyub acıq verə-verə qışqırdı ki, onda nə üçün sənin şəklini təzədən lövhəyə vurmayıblar? Onda Gülnaz da daha dözməyib başçısının üstünə cumdu və hörüklərindən yapışdı. Gülyaz da Gülnazın hörüklərini tutub dartdı. Bir sözlə, nənəm demişkən, vay, şivən qopdu. Gülər anasını çağırmağa qaçdı. Səməd isə əlimdən yapışıb öpdü.
Nə qəribədir bu Səməd. Heç əl öpməyin yeri idi sən Allah. Son söz ehmallıca qaralanmışdı. Dörd iyul. Dünən axşam bağdakılar üçün aləm konsert verdik. Lətifə aparıcı, mən ifaçı, Rafi isə oyunçu idi. Mən tut ağacına dırmaşıb, Mayri Mayri Çüdisa mahnısını oxuyurdum. Rafi güyə mənim zənci oğlum idi. Sifətini kömürlə elə qaralamışdı ki, heç doğma anası görsəydi tanımazdı. Birdən fikir verdim ki, Rafiqin əllərini boyamağı unutmuşuq. Çox məzəli bir fasonu var idi yazığın. Oxuya-oxuya əl-ayağımı göyə qaldırırdım. Həmin dəmlənim, ay bərəkəllah, ay bərəkəllah, ay bala, ayağını aşağı sal, ayıbdır deyib əlin-əlinə vururdu. Amma mahnı qutaramda hamı ürəkdən əl çaldı. Səfra bibi mənə baxçamızdan dərdiyi 3 dənə qızıl gül uzatdı. Atam bravo, bravissimo deyə qışqırdı. Həmin an özümü səhnədəki kimi təsəvvürlədim və ürəyimdə qərara gəldim ki, böyüyəndə mütləq, mütləq artistka olacam. 5 iyul. Səhərdən Lətifə ilə qızmar sahil qumlarının üstündə qarnı üstü uzanan şəhərlər oyunu oynayırdıq. Rafi ilə Səməd yaxınlıqda oturub quyu qazırdılar. Gülmə şəkər bacılar, atam onları belə çağırır, gəlməmişdi. Çünki anaları ilə xalça palaz yumaq üçün evdə qalmışdılar. Səməd çimərliyə bizimlə gəlmişdi. Birazdan oyundan bezib ətrafdakı insanlara cürbəcür gülməli adlar qoşmağa başladıq. Lətifə adamları nədənsə elə heyvanlara bənzədirdi. Sonra da bu oyundan da yorulub dedim ki, daha oynamıram. Lətifə deməli sən ulusdun, deyə dilini çıxartdı. Mən isə ona dilimi göstərmədim. Ancaq tərs-tərs baxdım və arxası üstə çönüb gözlərimi yumdum. Günün tən ortası idi. Hava elə qızmışdı ki, elə bil bu dəqiqə xırda-xırda titriyib əriyəcəkdi. Dənizdən təhdük çimənlərin şən səsləri gəlirdi. Atam da onların arasında idi. Əslində özüm də qaçıb şapıltı ilə suya atılmaq istəyirdim. Amma istidən elə heysizləşmişdim ki, tərpənməyə heç halım yox idi. Birdən Səmədin qəfil qışqırığına diksindim. O dənizi göstərib həyəcandan kəkələyə-kəkələyə təkrarlayırdı. Ora baxın, ora baxın. Hamımız Səmədin göstərdiyi tərəfə baxdıq. Lətifə, hə, nə oldu? Denən görək orada nə gördün belə deyə hövsələsiz soruşdu. Səməd, bəyəm görmürsüz, odur, baxın, dənizdədir, lap uzaqda, ax, qırmızı. Ovcumu çətir kimi alnıma tutub gözlərimi qıydım. Əvvəlcə heç nə seçə bilmədim. Amma birdən-birə lap uzaqda, üfüq xəttinin lap üstündə qeyri-adi bir mənzərə gördüm. Bu, ağappaq liman idi. Yanında da qırmızı-qırmızı, qıp-qırmızı gəmilər dayanmışdı. Səməd, görürsünüz deyə səbirsiz soruşdu. Mən sevincək, hə Səməd, hə, görürük deyə az qala qışqırdım. Qırmızı gəmilər var orada. Nədənsə əmin idim ki, əmim uşaqları da onları görür. Amma onlar çaşbaş qalıb gəh mənə, gəh Səmədə, gəh də dənizə baxırdılar. Hətta ayağa durub barmaqları üstə də dayanmışdılar. Ancaq yenə də heç nə seçə bilməyib mat-mat ora-bura boylanırdılar. Nəhayət Lətifə, indi başa düşdüm. Bizi dolamağa sözləşmişsiniz ya da gün beyninizi qızdırıb deyə barmağını gicgahının yanında fırlatdı. Sonra özünü Rafiqə tutub söylədi. Orada heç zat yoxdur qaqaş, təhminə də ancaq bizə acıq vermək üçün belə deyir. İndi düşünürəm ki, başqa vaxt bu sözlərə görə Lətifə ilə əməlli başla dalaşardım. Amma o an əmim qızına nədənsə ancaq yazığım gəldi. Altı iyul. Dünən Lətifə ilə mərk kəsdiyimdən bugün dənizə getmədim. Əvəzində bütün səhəri oturub nənəm gillə yun çırpdım.
Nənəm həm də Səfra bibim nə qədər desələr də ki, ay Tatuş, bəsdir özünə həlak etdin. Git Taytuşlarınla dənizə, çim, əylən. Məni dilə tuta bilmədilər. Tatuş, Taytuş. Çünki əsl pioner sözünün üstündə möhkəm durmalıdır. Axşam çağı nənəmgil yunu iri torbalara yığıb evə daşıdılar ki, gecə rütbətində nəm çəkməsin. Həmin axşam mən yorğun, amma xoşbəxt yatdım. Çünki sözümə əməl etmişdim. İndi görək Lətifə nə deyəcək. Şirin-şirin yuxuladıqca böyüklərin eyvandan gələn səslərini eşidirdim. Onlar astadan nəsə danışıb yavaşca gülüşürdülər. 7 iyul. Bugün həyatımın ən bədbəxt günüdür. Tut ağacının başına dırmaşıb axşamacan ağlamışam. Atam şəhərə getdiyindən bu andara qalmış bağda məni itirib axtaran bircə adam tapılmadı. Axı, kimin nəyinə lazımam mən? Ata, anasız yetimcə bala. Yazıq Tatuş. Biçarə qızcığaz. Lap elə ağacdan kəllə mayallaq olub şappıltı ilə yerə yıxılsaydı, heç kəsin vecinə də olmazdı. Lətifədən də ki, lap zəhləm gedir. Görünməli qurusun, sirk filmindəki artistkanın mənə vəd etdiyi şəklini verməyəndə. İnsanlar necə də yalançı olurmuşlar, ilahi. Son söz yenə də üstündən yağlı çəpəki xətlər çəkilib pozulmuşdu. 8 iyul. Hər bazar olduğu kimi bugün də saat 2-də atam həsir kreslosuna əyləşib, radio cihazın düyməsini o yan-bu yana fırlatdı, axtardığı dalğanı tutdu və gözlərini yumub, Gülnazın sözü olmasın, çorta getdi. Bilirdim ki, bu saatda radioda muğamat konserti verirlər. Odur ki, atamın qucağında ehmallıca yerləşib başımı sinəsinə qoydum. Gözlərimi yumub, sevimli anamı təsəvvürləməyə başladım. Anam ağappaq paltarda bizə qonaq gəlmişdi. Saçları səliqə ilə arxaya daranıb burulmuşdu. Əlində böyük bir sini vardı. İçində alabəzək şokoladlar, şirnilər və bir də sirk filmindəki artistkanı şəkilləri vardı. Zənci balasıyla, tək, qara şlyapada. Anam sinini mənə uzadıb İsmət xalanın səsi ilə. Al, götür qızım, bunları sənə gətirmişəm deyirdi. Mən sinidən nəsə götürmək istəyəndə anam, daha bağışla qızım getməliyəm deyib harası yox olurdu. Muğam konserti qutardı. Atam gözlərini açıb sanki mənə həyatında ilk dəfə görübmüş kimi təəccübləndi. Sonra başımı sığallayıb öpdü və yerə qoyub dedi, haydi hazırlaşın, birazdan dənizə gedəcəyik. Hərdən mənə elə gəlir ki, mən atama, hətta anamdan da çox istəyirəm. On bir iyul. Atama söz vermişəm ki, yay aylarında çoxlu kitab oxuyacam. Hətta kitabların siyahısını da tutmuşam və bəzilərini özümlə bağa gətirmişəm. Oxuyacaqlarım Jules Verne və Aleksandr Dumanın kitablarıdır. Doğrusu, əvvəlcə atam Dumanın əleyhinə oldu. Amma sonra elə bir söz dedi ki, ürəyimə yağ kimi yayıldı. Dedi Tatuş, həyat belə gətirib ki, sən yaşadılarından daha tez böyümüsən. Mən bunu istəməsəm də əslində bu işdə pis şey görmürəm. Jules Verne-in Kapitan Grant-ın uşaqlarını bitirdim. Xoşuma gəlmədi. Bu səhər Karaliva Margonu oxumağa başladım. 22 iyul. Bütün günü Karalivanı oxuyuram. Margonun sevgilisi Lemolə elə yazığım gəlir ki, o Margoya görə hər əzaba dözür. Doğrusu, kitabda başa düşmədiyim şeylər çoxdur. Amma Lemolu artıq ürəkdən sevirəm. 24 iyul. Karalivanı oxuyub qutardım. Sevimli Lemolum öldü. Onun ölümünə o qədər ağladım ki, elə bil doğma anam ölmüşdü.
atam otağa girib ağlamaqdan şişmiş sifətimi görüb çaşdı. Kitabı ona göstərib soruşdum, niyə axı yaxşı adamlar axırda həmişə ölür? Atam dedi, ay bala, axırda hamı ölür. Bu sadəcə kitabdır. Müəllif onun təsirini artırmaq üçün baş qəhrəmanı ya öldürməli, ya da ona əzab verməli olub. Sən buna vərdiş etməlisən. Çünki bu cür şeylərə kitablarda hələ çox rast gələcəksən. Az qala qışqırdım, axı nə üçün yazıçı yaxşıları öldürür? Qoy pisləri öldürsün də. Atam cavab verdi ki, işdi şayət yazıçı olsan, yaxşı qəhrəmanlarını mütləq sağ qoyarsan, pislərini isə öldürərsən. Atamın zarafatına gülmədim. Əksinə, başımı sinəsinə qoyub xeyli ağladım. Ağlaya-ağlaya düşündüm ki, mütləq yazıçı olacağım. Və orta əsrlər fransız həyatı haqqında böyük bir roman yazıb, orada sevimli limolumu dirildəcəm. İyul. Balaca Səməd mənim lap zəhləmi aparıb. Hər gün azı 8 dəfə həyətimizə gəlib əlini yerlədib soruşur. Bəs təhminə hani? Özü də hani yox, hani deyir. Bu suala Səmədə hər dəfə yazıq nənəm cavab verməli olur. Çünki o həmişə həyətdə bacada dolaşıb əlləşir. Bu səhər də Səməd bağımıza peydə olub eyni cür. Bəs təhminə hani deyəndə? Nənəm uşağın əlindən tutub dinməzcə içəri gətirdi və məni göstərib dedi. Ala, bu da sənin təhminən. Onda Səməd səssiz səmirsiz yaxınlaşıb əlimdən öpdü. Nənəm yerindəcə quruyub qaldı. Təkə başını bulayıb dedi. Bəxtəvər başımıza. İyul. Yay günlərimiz Əsəd əmiginin bağlarına gedgəldə keçir. Səhərdən bizə ya gülməşəkər bacılar gəlir, ya da biz onları gedirik və beş qız bir yerdə cürbəcür oyunlar oynayırıq. Məsələn, Pərbərxana, ya Həkimxana, ya da Upravdom. Çox vaxt Gülnaz, hamımızdan böyük olduğuna görə, baş bərbər, ya baş həkim, ya da Upravdom olur. Mən ya onun müavini, ya da köməkçisi seçilirəm. Yerdə qalanlar saçını boyayanlar, xəstə şikəstlər, ya da jilis olurlar. Hərdən qızları ilə bir yerdə İsmət xala da bağımıza gəlir, Səfra bibim və nənəmlə xəmir yoğurur, yuxa yayırlar. Bəzi nənəm onların yanlarında olmayanda, Səfra bibim dərin ah çəkib deyir, Eh, ay İsmət, bu dünya çox namərd dünyaymış. Görüm o Hitler ölmüş sümükləri görəndə rahat yer tapanmasın. Niçin ki məni cavan yaşımda iki yetimlə dul qoydu? İsmət xala da güya ona ürək dirək verib, Eh, ay Səfora, el olmağını elədir, amma deyirlər elə bizimki də az adam qırdırmayıb, ha. Bu sözdən sonra hər ikisi nədənsə barmaqlarını dişdiyi, kirmişçi işlərinə davam edirlər. Nahar vaxtı hamı ösküncünə çəkilir, günün istisində dincəlir, axşam üstü isə bekarçılıqdan dənizə gedir. 1 avqust. Axşam Rafi mənə dedi ki, Gülnaza aşiq olub. Bir də dedi ki, məbadə bu barədə kimsə bilsin, yoxsa məndən bərk inciyər. Bu istədə bir bu qalmışdı da. Barı heç olmasa öz tayına gülərə, yeylə Gülyaza vurulaydı. Digər ki, yox deyir. Gülnaz ki, Gülnaz və salam. Yaman yerdə axşamladıq. Hələ ona bir sevgi məktubu yazıb ki, gəl görəsən. İkici cümləsində 22 dənə səhv buraxıb. Özdə verib balaca Səmədə ki, aparsın bacısına. Görək bu işin axırı nə olur. İşi düşmədi. 2-3 avqust. Bir ölən günümü bilmirəm də. İsmət xala səhərdən gülməkdən qırıla-qırıla gəldi ki, Səfura, gözün aydın, deyəsən qohum olasıyıq. Bəs belə də iş olar. Oğlan evində toydu, qız evinə xəbəri yox. O günün axşamı İsmət xala bizi bağlarına xvorusda qonaq çağırdı. Dedi ki, onsuz da Əsəd neçə gecədə işi ilə bağlı şəhərdə qalmalı olur. Yəqin bu axşamda bağa gəlməyəcək.
Atam getmədi. Nənəm də onun yanında evdə qaldı. Məclisimiz əla keçdi. Əvvəlcə 10 qəpikdən loto oynadıq. Çoxlu deyib güldük. Sonra Səfrə bibimlə İsmət xala Pirşağı bağlarında ilanlarla bağlı qorxulu əhvalatlar danışdılar. Və İsmət xala dedi ki, kim ki axşam çağı bozqunların içində ilanı bastalar, ilan qayıdıb onu çalar. Səfrə bibi də dedi ki, el arasında belə bir rəvayət var. Deyirlər, gözəl qıza bir ilan elə vurulubmuş ki, onu hər yerdə təqib edirmiş. Bu sözdən sonra hamı mat-məttəl bir-birinin üzünə baxdı. Birinci mən özümə gəldim və Səfrə bibimə göz vurub dedim ki, zatı o, mən bu ilanın kim olduğunu bilirəm. Bu bizim Rafidir. Təqib etdiyi qız da Gülnazdır. Hamı gülüşdü. Birdən Səfrə bibim saata baxdı, əlini ağzına aparıb, boy, saat 12 işləyib ki, qaynımın yanında biabır oldum deyə ayağa qalxdı. Bizi də yerimizdən durğuzdu. Bu dəm Gülnaz bibimin qolundan yapışdı ki, nə olar? Təhminə bu gecə bizdə qalsın. Zalımın qızı o qədər yalvar yaxar elədi ki. Bibim nailac qalıb razılaşdı. Əslində, dünənəcən Gülnazda mən ən yaxın rəfiqə idik. Bir-birimizi elə gizli sirlərimizi açırdıq ki, onları daha heç kəsə danışmaq olmazdı. Həmin gecə Gülnazgilin küləfrəngisində hərə öz miçətkən evciyində gizlənmişdi. Mən Gülnazı anamdan danışırdım. Onu hər gecə yuxuda ax paltarlı, al-qırmızı lalələrlə dolu olan düzənlikdə gördüyümü təsvir eləyirdim. Anamın dediyi təhminə, qızım, gəl yanıma, məni tək qoyma sözlərini pıçıldayırdım. Əvvəlcə Gülnaz dinməzcə qulaq asırdı. Sonra birdən uzatdı. Hə, bilirsən təhminə. Nənəm də yuxusunda ölən babamı görəndə deyərdi ki, gərək səhər rəhmətliyin qəbir üstünə gedim. Yaxşısı budur, sən də anavı ziyarət elə. Əvvəlcə Gülnazın başından böyük söhbətlər elədiyini düşündüm. Amma qəfildən hər şey anlayıb qışqırdım. Yalancının biri yalancı. Nə demək istəyirsən? Yəni mənim cavan, gözəl, göyçək anam da sənin o qoca kaftar baban kimi ölüb? Heç bilirsən ki, cavan adamlar ölmür, ancaq qocalar ölə bilir? Bu sözə Gülnaz heç nə cavab vermədi. Elə bil yuxulamışdı. Nə vaxtdan nə vaxtda şirin-şirin əsnədi və vəhşicəsinə uzatdı. Yalancı mən yox, sənsən. Ölməyibsə onda hanı sənin anan? Yuxularındakı o qadın da anan zadın deyil, onun ruhudur. Həmin dəqiqə küləfrənginin o biri başından İsmət xalanın səsi eşidildi. Ay qızlar, bəsdir qeybətləşdiniz. Gecdir dayı, qoyun yataq. Siz də adam balası kimi yıxılın yatın. Ay, hay, yıxılın yatın. İlan sancmış kimi dik atıldım. Miçətkənimi qaldırıb yerimdən sıçradım. Və taxta pələkənlərlə üzü aşağı qaçdım. Dalca Gülnazın arxası incisi İsmət xalanın səsləri gəldi. Ay qız təhminə qayıt. Ay bala, gecə vaxtı hara belə? Birazdan onlara yuxudan qəfil oyanmış balaca Səmədin zırıldaması da qoşuldu. Təhminə hani, təhminə hani? Səmədin içini çəkib acı-acı ağlaması ürəyimi parçalayırdı. Amma geriyə yol yox idi. Mən meynəliklərin arası, soyuq nəm qumların üstü ilə öz bağımıza qaçırdım. Hərdən bir ay ışığında hansısa qurumuş üzüm budağını donub qalmış ilan bilir, yavaşca qışqırıb dala çəkilirdim. Həmin gecə Əsəd Əmigilin bağı ilə bizim bağ arasında meynəlik mənə elə qorxulu, elə uçsuz bucaqsız göründü ki, onda ən böyük arzum anama qovuşmaq yox, eyvanımıza, işıq saçan elektrik çırağına çatmaq idi. Bağımıza necə gəldiyimi xatırlamıram. Bir onu bildim ki, miçətkəni aralayıb yatağıma atıldım və qaranlıq bir quyuya düşdüm. 4 avqust. Bilmədim nədən oldu, amma bu səhər hamıdan gec oyandım. Hətta adətən axırıncı duran Rafidən də gec. Yığılmış çarpayları görüb pərtləşdim. Cəl paltarımı dəyişib eyvana qaçdım və nəsə pis bir şeyin baş verdiyini hiss etdim. Hamı, hətta uşaqlar belə suçlu görünürdü. Böyüklər bir-biriyle astadan danışırdılar. Atam çatılmış qaşları altından mənə baxıb əmr etdi.
De tez ol, gid əl üzünü yu, gəl çörəyini ye. Tələsi yuyunub eyvana qayıtdım. Nənəm pərişan halda mənə yaxmac uzadıb öz-özünə deyindi. Dünyanın işinə bir bax. Deyinən heç əsətdən də uvraq narod olar sən Allah. Bəs bu yetimçələrin axırı nə olacaq? Atam onun sözünü kəsib, dayı bəsdir, ay arvad. Onların dərdi sənə qalmayıb. Bəyən bilmirsən ki, yerin də qulağı var? Dedi və əlindəki qəzetə zilləndi. Yaxma cəlimdə, luxma ağzımda belə-belə quruyub qaldım. Bugün biz nə dənizə, nə Əsədəmiqilin bağına getdik. Onlar da bizə gəlmədilər. Hətta balaca Səməd belə. Bu yerdə yazıların ardıcıllığı kəsilir. Aradan bir neçə səhifənin ehmallıca cırılıb qoparıldığı görünürdü. Həmin yerə naxışlar və bəzəklər çəkilmişdi. Yeni səhifənin başında yalnız ikicə yetim söz. Qırılmış nəğmənin yarımçıq akordları tək, yersiz və əcaib görünürdü. Daha görmədim. August 14. Heç bilmirəm nədən yazım. Günlər uzandıqca uzanır, hamısı da bir-birinə oxşayır. Atam bütün günləri şəhərdə olur. Bağa hərdən bir gəlir. Deyir, işim çoxdur, başımı qaşımağa vaxtım yoxdur. Görəsən, yayın istisində, saat zavodunda bunca iş hardan çıxır? 15 avqust. Son günlər Lətifə mənə elə qəribə baxır ki, bilmirəm bunu hara yozum. Yoxsa nəsə görüb? Bəlkə böyüklərdən mən bilmədiyim bir söz eşidib. Doğrusu bir tərəfdən istəyirəm onu sorğu-suala tutum, o bir tərəfdən də qorxuram. Birdən duyuq düşər, marağımı ayrı yerə yuzar. Yox. Yaxşısı budur, atamı gözləyim. August 17. Atam çoxdan da bağa gəlmir. Nənəm təsbih çevirib elə hey dualar pıçıldayır. Havalar çox isti keçir. Axşamlar həyasız ağcaqanadların əlindən eyvanda otura bilmirik. Qaş qaralanacan hamı yıxılıb yatır. Təkcə mən yuxuya gedə bilmirəm. Səmadakı ulduzlara baxıram və qonşuluqdakı neftçilərin istirahət evindən gələn musiqiyə qulaq asıram. İndi orada cavan qızlarla oğlanlar rəqs edirlər. Cürbəcür musiqi havaları çaldırırlar. Bilirəm ki, ən axırda həmin o tango çalınacaq. Onu gözləyirəm. Mahnının bütün sözlərini əzbərləmişəm. Nəhayət, yuxa kimi yumşaq kişi səsi eşidilir. Utamlённое солнце нежно с морем прощалось. Oxuduqca həm sakitləşirəm, həm də ürəyim sıxılır. Həminəm, özüm də bilmirəm ki, nə istəyirəm. Çarəsizlikdən, ürəyimdikləri heç kəsə deyə bilmədiyimdən üzümü yastığıma bastırıb ağlayıram. Səməd ağcıqanada diddili deyərdi. August 19. Darıxıram. Atam üçün, anam üçün, balaca Səməd üçün. Yenə kimin üçünsə yaman darıxıram. Niyə axı mən istəyən hamı harasa yox olur? Niyə axı hər şey həmişə belə qutarır? Niyə mən həmişə tək qalıram? Niyə axı, axı niyə? 22 avqust, atam gəldi. Bu axşam nəhayət ki gəldi. O çox arıqlayıb, yuxusuz görünür, üzünü saqqal basıb. Əynindəki köynənin yaxalığı kirlidir. Yəqin ki, bir neçə gün paltarını dəyişməyib. Gələn kimi nənəmə baxıb qısaca,
Allah dualarını eşitdi. Ay ana, bu xatadan da belə qutardıq deyib dəsmalını götürdü və dənizə getdi. Qaydanda isə elə bir yorğunluğunu dənizdə yuyub gəldi. Məni, Lətifəni və Rafiqi qucağına otuzdurub uzun-uzadı bir nağla başladı. Nağıl qorxulu divdən idi. O, böyük bir ölkəni basıb kəsmiş, bir anəyə döndərmişdi. Biz nağılın axırını bilmədik. Çünki atam danışa-danışa birdən xoruldadı. August 29. Atamın ayağına qısılıb qayanın üstündə dayanmışdım. Güclü xəzir əsirdi. Dənizlə vidalaşırdım. Dəniz atamın nağlındakı nəhəng əjdaha tək ağzını aralayıb, yoluna çıxan hər kəs udmağa hazır idi. O, bombuz və qorxulu görünürdü. Mənim tanıdığım və sevdiyim dənizə oxşanırdı. Soyuq və dəhşətli idi. August 31. Bugün şəhərə köçürük. Bağımız xəzan vaxtı yarpaqlarını tökmüş ağaca bənziyir. Çarpaylarımız dəniz qəzasına düşüb əyilmiş gəmilərə, miçətkənsiz lüt taxta dayaqlar isə gelkənsiz qayaqlara oxşayır. Bugün Səfra bibi eyvanı süpürməyib. Divarların künclərində qumdan və nar ağacının saralmış yarpaqlarından təpəciklər əmələ gəlib. Hamı yığışmaqla məşğuldur. Mən yavaşca aradan çıxıram. Qonşu bağa gedirəm. Bağ bomboş, adamsızdır. Qapıda yekə paslı qıfıl asılıb. Küləfrəngiyə qalxıram. Aləmə elə qəribə sükut çöküb ki, qarşımda teleqraf dirəklərindən, sakit qumlardan, o sahildən başqa heç nə yoxdur. Birdən gözüm döşəmənin taxtalarına sataşır. Altında nəsə ağ bir şey görünür. Kağız oxşuyur. Barmaqlarımı araya salıb onu güclə çıxarıb açıram. Uşaq rəsmidir. Göm-göy ləpəsiz dəniz, sapsarı qumlar, göy dənizin lap uzağında, üfüq xəttində ağ liman. Həmin limanda qırmızı gəmilər dayanıb. Rəsmi arxamda gizlədib divara qısılıram. Ürəyim az qala yerindən çıxacaq. Stansiyada ikinci çağa şəhərə gedən elektrik qatarının fit səsi eşidilir. Uzaqlaşır, itir. September 1. Bugün ilk dərs günüdür. Məktəbə getməmişəm. Çünki sentyabrın 1-də məktəbə getməkdən zəhləm gedir. Məktəbimizdəki səs-küydən, hamının bir-biri ilə öpüşüb qucaqlaşmasından, güyə sevinməyindən xoşum gəlmir. Belə günlərdə hamının diqqəti bir-birindədir. Kim necə görünür, çoxmu dəyişilib, uzanıb, böyüyüb, kökəlib, arıqlayıb, qaralıb və s. Belə söhbətlər mənə açmır. Ona görə də məktəbə getmirəm. Qoy hamı bir yerdə mən tək olum. Nə olsun ki? Mənə belə xoşdur. 2 sentyabr. Bugün məktəbə getdim. Müəllimələr və sinif yoldaşlarımla öpüşüb qucaqlaşdım. Hamı ətrafıma yığışıb böyüyüb qəşəngləşdiyimi dedi. Doğrusu, bu sözləri çox da vecimə almadım, amma qızların mənə görə pıçıldaşdığını görüb razı-razı gülümsədim. Gözüm elə hey ən yaxın rəfiqəm Zərifəni axtarırdı. Bilirdim ki, bircə o paxıllığımı çəkmir. Birazdan məlum oldu ki, Zərifə daha bizim məktəbdə oxumur.
Mənimlə bir partada oturan xəbərçi Xədicə qulağıma pıçıldadı ki, Zərifənin atası ıvraq narodlardandır. Sonra da bir puf eləyib bəyan elədi ki, Zərifədən elə əvvəldən gözü su içmirdi. Nədənsə keçən il Xədicənin Zərifənin yoxlama dəftərindən misalların cavablarını köçürdüyü yadıma düşdü. Heç nə cavab vermədim. Amma bundan sonra Xədicədən lap zəhləm getdi. Yeddi noyabr. Bayramdı. Atamla nümayişə getmişdim. Rəhbərlərimiz dayanan tribunanın yanından keçirdim. Onlara əl eləyib salamladım. Onlar da mənə baxıb gülümsədilər, əl elədilər. Elə bəxt əvərəm ki, hisslərimi ifadə etməyə söz tapa bilmirəm. 30 dekabr. Sabah yeni il gecəsidir. Əmim uşaqları pisə gəlib. Birazdan yolka bəziyəcəyik. Bayaq köhnə qəzet kağızlarından cürbəcür oyuncaqlar düzəldirdik. Gəmi, təyyarə, ulduz. Sonra onları rənglədik. Oyuncaqları rəngləyəndə gördüm ki, Lətifə Rafiqin kəsib doğradığı qəzeti əlindən qapıb gizlətdi. Sonra da oğrun-oğrun mənə baxdı. Mən qəzetdə kimin şəklinin olduğunu və Rafiqin onun burnunun kəsdiyini Lətifədən də qabaq görmüşdüm. Nə olsun? Heç özümü o yerə qoymadım ki. Kaş heç olmasa Rafiq bacısı kimi qorxaq olmayaydı. Urra, sabah nənə boran aşı pişirəcək. 15 yanvar 1953-cü il. Ad günümə 47 gün qalır. Görəsən, atam ad günümdə mənə nə bağışlayacaq? 3 fevral 29 gün. Deyəsən, axı iki təkərli velosiped, yoxsa... Uf, hövsələsizlikdən partlayacam. 10 fevral. Bu səhər təsadüfən nənəmlə atamın mətbəxtdəki söhbətlərini eşitdim. Nənəm deyirdi ki, boş-boş dəmir dümürdənsə mənə cehiz almaq lazımdır. Atam soruşanda ki, məsələn nə? Nənəm, məsələn, qazan dəsti. Aman Allah, bir qazan dəstim çatmırdı. Belə də ədalətsizlik olar. İnsanın il boyu cəmi bir dəfə ad günü olsun, onda da ona qazan dəsti bağışlasınlar. 20 fevral. Afərin atama. Sözdəki deyəsən, qazanlardan bir təhərlə canımızı qurtara bildik. Bayaq atam söz arası maraqlandı ki, ayağımın ölçüsü neçədir? Yoxsa o gün vitrində gördüyümüz laklı qara ayaqqabları almaq fikrindədir? Yox, ola bilməz. Yəni, insana belə xoşbəxtlik mi üz verə bilər? 2 həftə. 1 mart. 4-cə gün. Gecələri həyəcandan yata bilmirəm. 4 mart. 1-cə gün. 1-cəcik gün. Arzuma, istəyimə, ən istəkli hədiyyəmə qovuşmağa 18 saat, 52 dəqiqə və... Yox, deyəsən, başım xarab olur, çünki saniyələri saymağa başlayıram. 5 mart. Və salam. Həyat qurtardı. Bitdi. Mən daha heç vaxt xoşbəxt olmayacam. Gülməyəcəm. Sevinməyəcəm. Çünki bundan sonra həyatımın mənası yoxdur. Gözümdə yaş qalmayıb, içimdə boşluq yaranıb. Kaş ölə idim. Nənəm qapını açıb otağa boylandı. Ay bala, ağrın alın, bu qədər də ağlamaq olar. Axı ad günündür, nədir yoxsa yoxlamadan ki almısan? Ay nənə, nə yoxlama, nə dərs, nə ad günü. Stalin ölüb, Stalin, bilmirsən deyə hıçqırdın. Nənəm başını bulayıb bir nöqtəyə zilləndi. Saçlarımı sığallayıb sakitcə uzatdı. Hə, ay bala. Lenin öləndə mən də ağlamışdım. Ay nənə. 19 mart. Həyatımız ağ-qara fotolara oxşayır. Sanki dünyada başqa rəng qalmayıb. Yağış yağır. Tıp, tıp. Tıp. Yağış da, səma da, günəş də elə bil bozarıb. Əmim uşaqları həmşəlik kəndə köçdülər. Yaxşı ki, Lətifə heç nə bilmədi. 1 aprel. Bugün ədəbiyyat dərsində mən böyüyəndə kim olmaq istəyirəm mövzusunda inşamız var idi.
Əvvəlcə yazmaq istədim ki, məşhur artist olmaq arzusundayam və kino üçün sino gedirəm. Amma sonra fikirləşdim ki, yazım Dilşad müəlləməmizi xoşuna gəlməyəcək və o inşanı mənə yenidən yazdıracaq. Onda yazdım ki, Hava Məlumat Bürosunda işləmək istəyirəm. Məncə buludların hardan gəldiyini, qasırğanın harda qopacağını, ildırımın haçan çağacağını bilmək dünyada ən vacib peşələrdən biridir. Nədənsə mənə elə gəlirdi ki, belə arzu müəlləmimin də bərk xoşuna gələcək. Bu dəmdə Dilşad müəllimə arxamda dayanıb yazımı oxumağa başladı. Birdən kök barmağını meteoroloq sözün üstünə qoyub dedi, meteoroloq ayla yox, oyla yazılır. 17 aprel. Nədən Dilşad müəllimədən heç kəsin xoşu gəlmir? Çünki Dilşad müəllimə elə bilir ki, biz onun stolun altında ayaqqablarını çıxarıb dabanın qaşıdığını və yuxulama vaxtı dişinin qurtaladığını görmürük. 20 aprel. Mən necə də bəxtəvərəm ki, belə atam var. Bugün atam dedi ki, may bayramlarına məni Moskvaya aparacaq. O, Tatuş, axı sənin ad gününü qeyd eləmədik. Qoy bolsun sənə hədiyyə dedi və məhtəlçilikdən aralı qalan ağzımı bağladı. Ata, atacan, mən səni bu dünyada hamıdan çox istəyirəm. 29 aprel. Budur Moskvaya may bayramları ərəfəsində gəlmişik. Aerodromdan şəhərə yollanırıq. Yol boyu hər yer qırmızı giyinib. Qırmızı bayraqlar, qırmızı şüarlar. Küçədə hər dəqiqə svetoforların qırmızı işığını büdürüb dayanırıq. Nəhayət, qırmızı ulduzlu Moskva mehmanxanasına çatırıq. Qırmızı xəllər döşənmiş geniş və yaraşıqlı bir dəhlizə giririk. Bura mənim çox xoşuma gəlir. Ətraf təmtaraqlı, böyük və möhtəşəmdir. Mən səbirsizliklə bir may bayramını gözləyirəm. 30 aprel. Bugün naharda Ukraynalı xanım və onun Valudiya adlı kiçik oğlu ilə tanış olduq. Restoranda boş yer olmadığından qadın bizdən icazə alıb masamızın arxasında əyləşdi. O çox gözəl idi. Əynində tün yaşıl bostondan dar paltar vardı. Dodaqlarına al qırmızı pomada çəkmişdi və tez-tez gülümsəyib ağappaq dişlərini göstərirdi. Söhbət vaxtı məlum oldu ki, xanım Odessadandı, evdar qadındı. Yoldaşı böyük müəssisədə məsul vəzifədə çalışır. Buna görə də ailəsi ilə Moskvaya gələ bilməyib. Valudiyanı da Moskvaya anası gətirməli olub. Bunu deyərkən qadın nədənsə dərin ah çəkdi. Yəni, görürsüz də mənim günümü. Və narazı-narazı oğluna baxdı. Valudiya bütün nahar boyu bir kəlmə danışmadı. Heç kəsə baxmadı, ancaq çeynədi, yedi və içdi. Mən isə dilimə bir loxma vurmayıb ac qaldım. Amma deyəsən, buna heç kim fikir vermədi. Ürəyim darıxırdı. Yerimdən durmaq, restorandan çıxmaq, atamla dünənki kimi Moskvanın küçələri ilə dolaşmaq istəyirdim. Nəhayət nahar qutardı. Atam ofisantı çağırıb hesabı verdi. Ayağa qalxdıq. Raisa xalatıma xeyli təşəkkür elədi və axşam bizi nömrələrinə çaya dəvət etdi. Bir bu qalmışdı. Otağımıza qayıtdıq. Raisa xala gilə getmək istəmirdim. Atamın ora hazırlaşdığını görəndə qanım lap qaralırdı. Atam sırtı tibə ni xoçca pakoya mahnısını zümzümə eləyir. Hamamdan otağa, otaqdan hamama girib çıxırdı. Nəhayət təəccüblə mənə baxıb soruşdu, buy. Qızım, sən hələ geyinməmisən? Cavab verdim ki, getmək istəmirəm. Atam çaşdı, olmadı ki, Tatuş. Sən bəyən bilmirsən ki, qonaq çağırına getməmək ədəbsizlikdir? Etiraz eləmək istədim ki, bəs yayda, İsmət xala bizi bağlarına qonaq çağıranda, atam doğru getməyəndə bu ədəbsizlik deyildi. Amma nədənsə demədim və dinməzcə geyinməyə başladım. Sonra mehmanxanamızın bufetindən bir qutu Krasnaya Oktyabr şokoladı alıb, Raisa xalagilə yollandıq. Raisa xalagilin nömrəsi bizimkindən geniş və yaraşıqlı idi. İki otağı, eyvanı və hətta piyaninası vardı. Balaca ax süfrəli stolun üstündə şəhrayı tort, meyvə, limonad və bizim gətirdiyimiz şokolad qutusundan qoyulmuşdu. Atamın pencəyinin ətəyindən dartıb gözümlə qutuya işarə elədim ki, gərək heç şokolad almayaydıq. Atam özünü görməməzliyə vurub başımı sığalladı.
Böyüklər havadan, kinodan, məşhur artistlərdən söhbət edirdilər. Valodya divanda oturub burnunu qurtdalayırdı. Mən dinməzcə Raysa xalanın hərəkətlərinə tamaşa edir, onun süzdüyü köpüklü buz kimi limonaddan içirdim. Birdən Raysa xala əlinə vurub şən səslə, Valodya, bəs sən qonağına Deskimir dükandan aldığımız oyuncaqlarını göstərmək istəmirsən, deyə soruşdu. Valodya mal kimi anasına baxdı və heç nə cavab vermədi. Onda Raysa xala əlimdən tutub, mənə o bir otağı dartdı. Burada açıq pəncərənin ağzında şəffaf bankada çəhrayı və qırmızı rəngli uzun saplaqlı gladioluslar var idi. Raysa xala oğluna tapşırdı ki, konstruktorunu açsın. Valodya qaşqabağını salladı. Anası dinməkcə ona bir qapaz ilişdirdi. Sonra mənə baxıb gülümsədi. Buyur, oynaya bilərsən, deyə icazə verdi və otaqdan çıxıb ehmallıca qapını bağladı. Valodya kirimişçi anasının arxasıca baxdı. Sonra konstruktorun hissələrini kududan çıxarıb, bir-bir pəncərədən küçəyə tulladı. Birazdan qonşu otaqdan piano səsləri eşidildi. Raysa xala cürbəcür mahnılar oxuyurdu. Məşhur Bessame Mucci tangosu çalınanda atam da oxudu. Bilirdim ki, onun bu havadan çox xoşu gəlir. Birdən piyanonun səsi kəsildi və daha heç bir səs eşidilmədi. Hava qaralırdı. Pəncərədən döşəməyə xət-xət düşən narıncı şualar yavaş-yavaş çəkilirdi. Mən ayaq yolunu istəyirdim, amma otaqdan çıxmağa qorxurdum. Xalçada uzanıb nə vaxt yuxuladığımı xatırlamıram. Yadımda qalan şey, atamın məni ehtiyatla qucağına alıb işıqlı dəhlizlə harasa aparması və dilimə dodaqlarıma horra kimi yapışan oynamaq istəmirəm, istəmirəm, istəmirəm sözlərini sanki qızdırma içində təkrarlamağım idi. 1 may. Nümayişə getmədik, çünki xəstələndim. Boğazım elə ağrıyır ki, heç udquna bilmirəm. Dəhlizdən qarışıq səslər eşidilir. Qadın, ну как же так? Значит, мы больше никогда не увидимся, deyə yalvarır. Sonra tonunu dəyişib soyuq səslə, между прочим, твоя дочь выкинула на улицу все Володины игрушки, deyir. Yerimdən durub bunun yalan olduğunu söyləmək istəyirəm. Amma yuxum gəlir. Uyananda atamın pəncərənin yanında dayanıb papirosunu tüstülətdiyini gördüm. Zəif səslə, ata, atacan deyə çağırıram. Atam yaxınlaşır. Təşvişlə üzümə baxır. Ağlamaq istəyirəm. Ata, pervəmayı qutardı deyə soruşuram. O gülümsəyir, yox ay bala, yat. Yat deyə üstümə ehmallıca yorğanla bastırır. 5 may. Hər yan yaşıl geyinib. Ağaclar, otlar, sarmaşıqlı eyvanlar, svetoforun yaşıl ışıqları yaşıl yarpaqlar kimi, yağışlı günəşli küçələrə, aerodroma tərəf yönələn maşınımızın təkərləri altına səpələnir. Göy guruldayır, adamlar qaçışırlar, yağış yağır, kəsir, hava açılır. Biz Bakıya qayıdırıq. Bu yerdə yazılara böyük ara verilirdi. Növbəti səhifədə xətt nəzərə çarpacaq dərəcədə dəyişirdi. 7 mart 1957-ci il. Qəribədir. Neçə illərdən bəri ilk dəfədir ki, gündəliyimi davam eləməyə həvəsinə düşmüşəm. Və məhz bu dama-dama 96 vərəqlik dəftərimin ardına yazmaq istəyirəm. Nədən? Çünki o vaxt yazdığım və bir qırağa atdığım gündəliyimdəki yazıları təzədən oxuyub utandım. Gör bir 5 il bundan qabaq mən necə də sadə lühvə axmaq olmuşam. Təbii ki, o zaman baş verən hadisələrin heç birini indi yadıma salmaq istəmirəm. Nə biləydim mən o vaxt ki, İnsanlar arasında ata-uşaq məhəbbətindən savayı başqa münasibətlər də ola bilər. Nə biləydim ki, gün gələcək və onda yazdıqlarım mənə indi belə boş, gülünc və mənasız görünəcəkdir. Doğrusu, əvvəlcə istədim bütün yazılarımı cırıb atam.
Amma sonra nədənsə heyfim gəldi. Qoy qalsın deyə fikirləşdim. Vaxt necə də tez uçur. Hadisələr necə də bicic cərəyan edir. Bu ay mənim 16 yaşım tamam oldu. 16. Bu il məktəbi bitirib, universitetə daxil olacam. Tələbə adını qazanacam. Yeni həyata başlayıb, yeni dostlarla rastlaşacam. Hər şey dəyişəcək. Hər şey tamam başqa cür olacaq. Ondan başqa hər şey. 9 mart. O, vəd etdiyi kimi saat 3 tamamda zəng vurdu. Bütün günün zəngini gözləsəm də telefonun səsinə dik atıldım. Hövsələmi basa bilməyib o dəqiqə dəstəyə qaldırdım. Salam, salam. Ürəyim güp biləyib yerə düşdü. Təhminədir? Bəli. Səsini tanımadım, telefonda tamam başqa cürdür. Necədir ki? Nə bilim? Elə bir söz axtarır, tapa bilmirdi. Nəhayət, daha dolğun, daha həyəcanlandırıcı. Sanki başqa bir qadının səsidir. Qadınım. İlahi. Ürəyim az qala yerindən çıxacaqdı. Axşama planlarınız nədir? Planlarıma? Güya mənim sərgidə onunla ilk dəfə görüşdüyümüzdən bəri ondan başqa planım ola bilərdi. Heç, yəqin ki, evdə olacam dedim. Sonra biraz fikirləşib əlavə etdim. Bəlkə rəfiqəm Maya ilə kinoya getdik. Aa, deyə uzatdı. Onda səni rəfiqəm Mayadan ayırmayın. O mənə gəh sən, gəh da siz deyirdi. Yox, yox, deyə sözünü kestim. Deyəsən, çox tələsi yalındı. Tutuldum. Sustum. O da danışmırdı. Sanki nə barədəsə düşünürdü. Sonra ağlına nəsə gəldi, sözünə tələsik davam etdi. Gəlin belə eləyək. Vətəndə seans 9-un yarısında qutarır, həmin? Deyəsən. Lap yaxşı. Onda kinodan sonra sizi çıxışda gözləyəcəm. Özümü itirdim. Nə deyəcəyimi bilmədim. Təhmini? Adımı elə xoş və mülayim tələffüz etdi ki, sanki üstümü yumşaq bir adyal örtdü. Bəli. Evdə söz-söhbət olmayacaq ki. Dedi və ciddi bir tonla əlavə etdi. Lazımdırsa atamla da danışaram. Yox, lazım deyil. Atam ki, sizi tanıyır, heç nə deməz. O arxayınlaşıb söhbəti bitirdi. Lap yaxşı. Onda axşam 9:30-da vətənin qabağımda. Sonra yenə də həlim bir səslə, görüşənə dək təhminə, deyə sağollaşıb dəstəyi astı. Sağ olun. Telefon dəstəyi əlimdə, qarşımdakı aynaya baxdım. Üzüm elə pörtmüşdü ki, çırtma vursan qan damardı. 10 mart. Axı, mən nə üçün belə ibecərəm, ilahi? İnsanın da bu boyda ağzı olar. Güləndə lap aranqutana oxşayıram. Dişlərdəki maşallah. Elə bil, mənim bütün normal insanlarda olduğu kimi 32 yox, 72 dişim var. Çarəm nədir, gərək çalışam, az güləm. Saçlarımı da daha hörməməliyəm. Yoxsa lap yeni yetmə qızlara oxşayıram. Bircə bantlarım çatışmır. Universitetə girən kimi saçımı lap qısa oğlan sayağı kəstirəcəm. İndi belə moddur. Bugün də gərək Mayadan o gümüşü hündür davan lodoçkalarını götürəm. Mənim ax paltarıma yaraşır. Amma onda anamın qızıl saatini gərək çıxaram. Gümüşlə qızıl yaraşmır. Saat məsələsini atam bilməməlidir. Axı ona söz vermişəm ki, saatı qolundan çıxarmayacam. Neynək? Krasata требует жертв. 13 mart. Atam necə də staramodnudur, aman Allah. Deyir, mən xanım bircə dənə seygahını, sənin o sino getdiyin 1000 dənə takkaturuqla müasir havana dəyişmərəm. Onun üstündə bugün əməlli başlı sporumuz oldu. Etiraz əlaməti olaraq nahar eləmədim. Hamamda bağlanıb güzgü qarşısında axşamacan Lolita Torres'in mahnılarını oxudum.
16 mart. Bəlkə o kimin üçünsə adi adamdır, amma mənim üçün bütöv bir aləmdir. Canım mənim, mən sənin bu cür olduğuna görə yox, sənin yanında özümün bu cür olduğuma görə çox istəyirəm. Sən məni kəşf etdin. Özümün özüm haqqında heç zaman bilməyəcəyim həqiqətləri tapıb aşkarladın. Sən məni mən elədin. Çünki indiyəcə mən özümü yalnız nöqsanlardan və mənfi cəhətlərdən ibarət məxluq kimi qəbul eləyirdim. Özümdən, hərəkətlərimdən, hətta xatirələrimdən belə utanırdım. Amma sənə rast gələndən sonra həyatımda çox şey dəyişib və söhbət təkcə xarici dəyişikliklərdən getmir. Halbuki onların da öz yeri var. Məsələ mənim daha sərbəst, arxayın, hətta özümdən, həyatımdan razı olmağımdadır. Bunu sənəcən heç kim eləyə bilməmişdi. Hətta qibdə elədiyim atam belə. Özünü başqa adamın simasında tapmaq necə də xoş bir duyğuymuş demə. 17 mart. Görəsən Allah necə olur? Bu sualı sağ olsaydı nənəmə verərdim. Yəqin ki, yazıq arvad cavabında estağfurullah deyib salavat çevirərdi. Bəs görəsən peyğəmbər necə olur? Zavallı qadın, axı o hardan biləydi peyğəmbər necə olur? Bir adam ki, həyatında peyğəmbəri görməyib onu necə təsvirləyə bilər? Bu sarıdan mənim bəxtim gətirib. Mən ona rast gəlmişəm. Yanaşı oturub gözlərinin içinə baxmışam və hətta onunla söhbət də eləmişəm. Dünən axşam o, emalatxanasında düz 2 saat mənə öz işindən, peşəsindən, memarlıqdan söhbət açıb, yeni layihələrindən danışıb, məşhur rəssamların albomlarını göstərib. Amma mən bütün bunlardan artıq onun özünə tamaşa eləmək, boğuq səsini eşitmək, əllərinin hərarətini duymaq istəyirdim. Onun əziz qoxusunu ciyərlərimə çəkib məst olmağı arzulayırdım. Onu nə qədər sevdiyimi yəqin ki, özünə heç vaxt deməyəcəm. Niyəsini özüm də bilmirəm, amma o bunu nə vaxtsa mütləq duyub biləcəkdir. Hər zaman, hər yerdə rastıma çıxan hər bir kəsdə cizgilərini axtarıram. Bir saat, bir dəqiqə, bir saniyə belə fikrimdən çıxmır. Onu hər an görmək, eşitmək, onun yanında olmaq istəyirəm. Bilirəm ki, bu mümkün deyil. Əslində, özü bunu arzulasa həyatında mənim kimi o qədər sevgilisi ola bilər ki. Axı, istedadlıdır. Ona qibdə edənlər də, paxıllığını çəkənlər də çoxdur. Amma əminəm ki, mənim kimi onu heç zaman, heç kəs sevməyəcəkdir. O mənim şahzadəm, peyğəmbərim, Allahımdır. O, mən deyəsən dəli oluram axı. 18 mart. Nə yaxşı ki, hər şey başqa cür yox, məhz bu cürdür. Çiskinli hava, evimizin alatoranlığı, qonşu otaqda dincələn atamın xorultusu, divar saatındakı kəfkirin tənbəl hərəkəti, ürəyimdəki arxayınlıq, xoşbəxtlik, bir də intizar. 20 mart. Səməni, saxla məni, hər yaz cücərdərəm səni. Ay, hay, demə bugün bayram axşamıymış, stolumuzun üstündə isə Allahın səmənisi də yoxdur. Nənəmin yeri necə də görünür? Səfra bibi kənddən bizə paxlavadan, şəkərburadan pay göndərib. Atamla balaca xonça düzəldib masaya qoymuşuq. 5 dənə şam yandırmışam. İkisini özümüzə, birin anama, birin nənəmə, birin də ona. Atam soruşanda ki, 5-ci şam kimin üçündür, dedim. Heç, elə belə ürəyimdə bir arzu tutmuşam. Şamı da ona görə yandırmışam. Atam məmnun-məmnun gülümsədi. Yəqin elə bildi ki, arzum universitetə girməkdir. Hay ata, nə biləsən sən mənim ürəyimdəkiləri? Nə biləsən ki, sənin tatuşun çoxdandır balaca sadəlöv qız deyil? Bayram axşamı ən axırıncı onun şamı söndü. 11 aprel. Bunu yəqin ki, yazmamalıyam. Həyatdır da, hər şey ola bilər.
Bu yazılar da kiminsə əlinə düşə bilər. Amma olanları içimdə saxlasam ürəyim partlayar. Hər halda kiməsə danışmaqdansa gündəliyə yazsam daha yaxşıdır. Əlqərəz, bugün yenə onun emanatxanasında idim. Atam Səfura Bibigilin kəndinə üzr yerinə getmişdi. Təbii ki, atamın Bakıda olmamasından istifadə etmək fikrində deyildim. Amma həmşəkindən daha rahat və arxayın olduğumu da bilirdim. O da bunu hiss edirdi. Masaya meyvə, konfet və bir şüşə konyak qoymuşdu. Əvvəlcə içmək istəmirdim, doğrusu o da təkid eləmirdi. İçmək istəmirsən özün bil, mən ki səni məcbur eləmirəm, amma uduzacaqsan, əla erməni konyakıdır, dadına baxsan xoşuna gələcək. Radionu qurdu. Xalq mahnılarından ibarət axşam konserti təzəcə başlamışdı. Rəşid Beybudov küçələrə su səpmişəm havasını oxuyurdu. Mən? Nimdaş. Purjinləri boşalmış. Qoltuqları kirdən parıldayan divanda oturmuşdum. O, otağın küncündə dayanıb gözlərini qırpmadan mənə baxırdı. Bilmirəm, bəlkə zəmanədən geridə qalmış görünmək istəmirdim. Bəlkə ona yaşımdan daha təcrübəli, müasir qız təəssüratı bağışlamaq niyyətində idim. Bəlkə də məhz bu axşam nəyinsə baş verəcəyini duyub, özümü bu sayaq toxtadırdım. Konyaktan içdim. Bədənimə dərhal qəribə istilik yayıldı. Ağırlaşdım. Həm də özümü bir növ çəkisiz və boşalmış hiss elədim. Bülbül qara tellər mahnısını oxumağa başladı. Gözləri ilə məni sığallayıb fikirli-fikirli uzatdı. Elə bil, sənin haqqında oxuyur. Sinəmə, çiyinlərimə tuşlanan baxışını görüb utandım. O gözünü çəkib planşetinə yaxınlaşdı, arxasına keçdi. Kağızda iti qələmlə əsəbi hərəkətlərlə nəsə çizməyə başladı. Nə çəkirsiz? Sualım yersiz səsləndi. O, səni deyə qısaca cavab verdi. Sonra da ərklə əlavə etdi. Tərpənmə. Tərpənmədim. Dəqiqələr uzandıqca uzanır. Mahnılar aramla bir-birinin içinə axıb tükənmək bilmirdi. Güloğlan, Qaragilə, Amanovçu, Sarı gəlin, Pəncərədən daş gəlir. Pəncərədən axşamın qara yaylıq tək səmanın başına çöktüyünü görürdüm. Səman narıncı, sonra bənövşəyi, daha sonra isə tün göy rəngə boyanırdı. Elə bil səma çay idi, dəmləndiyicə tündləşirdi. Birazdan otaq da qaranlığa qərq oldu. Tədricən qaranlıq aydınlaşdı, duruldu və onda pəncərənin fonunda bədəninin əziz cizgilərini seçə bildim. Mənə yaxınlaşdı. Saçlarımı sığalladı. Laçın mahnısı səsləndi. Yanıqlı kişi səsi elçiləri qırılmış, özü elçi düşən yardəyə oxudu. Üzünü üzümə yaxınlaşdırıb pıçıltıyla, elçilərim qırılıb təhminə, sənə özüm elçi gəlmişəm, qorxma dedi. Nədənsə ağladım. Konsert qutardı. Evəcən ötürdü məni. Dedi ki, indiyəcən həyatında heç kəsi mənim qədər sevməyib. Heç kəslə mənim kimi bəxtiyar olmayıb. Dedi ki, mənsiz yaşaya bilmir. Dedi ki, yaxınlarda ev olacaq, onda evlənəcəyik. Dedi ki, 9 may, uşaqları çox sevirəm. Hər halda onda belə deyirdin deyə ağlamsındım və son titrək ümidimdən yapışdım. Onu da əlimdən alıb düşünmədən qırağa atdı, qələt eləyirdim təhminə. Başımı 100 dəfə daşa vururdum. Əzizim, canım gözüm, sevmirəm, istəmirəm, yazığam. Ağladı, ayağıma yıxıldı. Əlində niyəsə ilk yaxınlığımız olan axşam çəkdiyi şəklim var idi. Burax məni, dedi, sonra yalvarmağa başladı. Bədbəxt eləmə məni, rayonda uşaqlarım var, ailəm var. Gözlərindəki iki damla yaş
şəkildəki gözlərimin içinə düşdü. Böyüdü, yayıldı, yanaqlarımla aşağı süzüldü. Pəncərənin arxasında qayğısız bir aləmdə salüt səsləri eşidilirdi. İnsanlar qələbə bayramını qeyd edirdilər. Həmin an bu aləmin mənim üçün həmişəlik itirildiyini bütün amansızlığı ilə dərk elədim. Bir may. Dünən erməni kəndi apardı məni. Bir həkimin yanına. Uşağı saldırdım. Hansısa ayın, hansısa günü. Ətrafda bomboz qumlar arasıyla aramla irəliyən, durmadan yaxınlaşan, kabus tək üstümə gələn ağır paravoz. Uzun uzadı. Qurtarmaq bilməyən fit səsi. Tüstü. Dumaq duman içində nəhəng bir qaraltının var gücü ilə mənə çarpması. İçimdə nəyinsə qırılıb şappıltı ilə yerə düşməsi. Küt ağrı. Bir də sonsuz bir boşluq. Hər zaman yuxudan oyanıb rüyalarıma, daha doğrusu onların qəlbimdə yaratdıqları əksədəyə məhdəl qalıram. Düzdür, oyandığım an yuxularımı çox vaxt unuduram, amma yenə də gördüklərimin ürəyimdə kök saldığını lap yəqin bilirəm. Bilirəm ki, yuxuda qeyri-adi, gerçək aləmdən kənar, fantastik bir şeylə qarşılaşmışam və həmin şey beynimdə müthiş iz, heç nəyə bənzəməyən iz buraxıb gedib. Bu hissi nə axıracan anlaya, nə də əməlli başlı izah edə bilirəm. Amma bir də görürsən, yaddaşım qəribə sürpriz hazırlayır mənim üçün. Dəxli olmayan məqamda elə aidiyyətsiz və izahsız bir şəkil peyda olur gözlərimin qarşısında ki, özüm də anlaya bilmirəm, bu hardan çıxdı. Nə sayaq təsadüflər nəticəsində məhz indi həyatımın bu kəsiyində canlandı və indi mən nə ilə izah edim bu gözlənilməz metamorfozanı? Və o anda həmin o tamamlanmamış şəklim mi deyim, xatirə qırığının mı deyim, yarımçıq yuxunun mu deyim ucundan yapışıb dalıca getmək, onun haraya gətirəcəyini bilmək istəyindən qurtula bilmirəm. Bütün varlığımın, hafizəmin gücünü, diqqətimi toplayıb bir məqsədə yönəldirəm. Yuxumun axırını, məntiqi sonluğunu öyrənmək ya da sadəcə havasını duymaq istəyirəm və rebusun həlli variantlarının hansısa küncündən tutduğum kimi xatirəmin də bir ucundan yapışıb yaddaşımın qaranlıqları içində işığa, izaha, cavaba doğru ehtiyatla irəliyirəm. Asta-asta, yavaş-yavaş. Budur, bax. Zoğalı güllü yastıq. Narıncı yaşıl butalı yorğan. Otağın küncünə diyirlənmiş bulanıq abqora şüşəsi. Sirkənin tün qoxusu. Köhnə uşaq şapşapının ətrafında böyüyən qəhvəyə gölməçə. Bir də. Nə? Yenə də tərs kimi rebusun açarı tapıldığı anda, yaddaşım sanki nəyəsə, tamamilə lazımsız, mətləbə dəxili olmayan kənar bir şeyə ilişir və bütün səylərim nazik şüşə tək qırılıb çili-çili olur. Onda anlayıram ki, hafizəm bu kəs də yuxumu yaxalaya bilmədi. Yuxum bu dəfə də çevik balıq kimi sürüşüb beynimin uçsuz bucaqsız dəryasında bəlkə də həmişəlik. Həmişəlik. Həmişəlik qeyb oldu. Altmışıncı ilin bir payız axşamı. Budur. Yenə də itirilmiş gündəliyimi əlimə alıb,
İtirilmiş günlərimin ardıcıllığını bərpa eləməyə çalışıram. Yazıram, yazıram. Özüm də bilmirəm ki, nə yazıram. Yadımdadır, bir dəfə atam kim haqqındasa demişdi ki, bu elə insandır ki, təmiz qalan yalnız adadır. Aman günüdür, birdən adım ləkələnər. Bunun olmaması üçün zalım oğlu o qədər dəridən qabıqdan çıxır ki, hərdən adamın ona lap yazığı gəlir. Onda mən də maraqlandım ki, ay ata, bəs axı bu adam düşünmür ki, nəyə lazımdır bu sayaq riyakarlıq, yalan, küzlülük? Bəyəm o anlamır ki, gec-tez bir gün gələcək və Allah onu cəzalandıracaq? İnsanlar onun nə qədər gülünc və yazıq olduğunu görəcəklər. Atam gülümsünüb cavab verdi ki, elədir, amma axı o adam özü haqqında belə düşünmür. Heç ömründə eşitmirsən ki, əclaf-əclaflığını boynuna alsın? Dedim, yaxşı, bəs onda başqaları niyə susur və bu əclafları ifşa etmir? Atam yəqin onlar da fikirləşir. Onsuz da biz ki, dünyanı dəyişdirən deyilik. Lap elə tutalım, aşkar etdik namərdi. Buna görə atdıq özümüzü o dalova. Şairin sözü olmasın, alışıb yandıq və bəzi qaranlıq mətləblərə işıq saçdıq. Ətrafımızdakı 3-4 nəfərin göz qulağını açdıq, nə olsun ki? Sonra yanıb külə dönən, havaya sorulan, arada bada gidən heç kim yox. Özümüz olacaq axı. Belə halda nədən hamı kimi dinib danışmayaq? Daha etibarlı yol seçib arxayan oturmayaq. Bu sözlərdən sonra fikirə getdim. Həmin an sanki bir dəli şeytan məni fitlədi ki, danış başına gələnlər atana. Gör o neyəcək hər şeyi biləndən sonra. Bəlkə sənə bir şillə çəkəcək, evdən qovacaq, daha mənim bu adda qızım yoxdur deyəcək. Ya da əksinə, bəlkə sənə çıxış yolu göstərəcək. Nəyin yanlış, nəyin doğru olduğunu izah edəcək və onda sən də bunca əzab çəkməyəcəksən. Diqqətlə baxdım atama. Sanki anlamaq istədim, bilsə olanları nə sayaq reaksiya verəcək onlara. Bilirsən, atacan, ən dəhşətlisi odur ki, özümüz hər an belə namərdlərin qurbanı ola bilərik deyə uzaqdan başladım. Atam bu artıq adamın özündən asladır qızım deyib sustu. Sanki nə isə duymuş kimi düz gözümün içinə baxdı. Ciddi bir tonla soruşdu, necə bəyəm? Sözlü adam oxşayırsan. Danış görək nə olub? Tutuldum. Sual doğru dürüst cavab tələb edirdi. Bugünəcən atama bir dəfə də olsun yalan danışmamışdım. Tərəddüd elədim, deyim mi, deməyim mi? Birdən qorxdum, çox qorxdum, özümə görə yox, ona görə qorxdum. Fikirləşdim ki, kimin var mənim yeryüzündə atamdan başqa? Və tutalım, lap elə açdım sandığı, töktüm pambığı, başqa sözlə danışdım ona başıma gələnləri, bəs sonra? Nə qazanacaq mən bu sayaq səmimiyyətin əvəzində? Neyləsin onda namusu tapdalanmış kişi? Gedib özünü mü öldürsün, məni mi döysün, ya bəlkə elə bir dəfəlik namərdi xurt xəşir eləsin və bütün olanlardan sonra özümdən başqa mən kimə, nə sübut edə biləcəm? Qalan ömrümü necə yaşayacam? Bütün bu fikirlər bir göz qırpımında beynimdə ildırım kimi çaxıb söndü. Dedim, heç nə, ay ata. Yalnız bir şey demək istəyirdim. Məncə dəhşətli olan o adamlar deyil ki, əclaf, cəllad, riyakardırlar. Onlardan namərlikdən başqa nə gözləmək olar axı? Təhlükəli və qorxulu olan başqalarıdır. Bunu bilib susanlardır. Atam qəmli-qəmli gülümsədi və dedi, bir şeyi unutma. Öz uğursuzluqlarına görə heç vaxt, heç kəsi qınama. Atamın da özünə aid həqiqəti varmış. Onunla söhbətdən sonra o barədə daha heç kimlə danışmadım. Çoxları kimi əclaflığın qurbanı, eyni zamanda onu ört bastır edənlərdən biri oldu. 1 dekabr 60. Ay Allah, insanların məsləhət verməkdən ötürü necə də ürəkləri gedir və həmin məsləhətlərinə nə qədər riyakarlıq, ikiyüzlülük, yalan sezilir.
Mənə heç kəs lazım deyil. Tək və tənha qalmaq istəyirəm. İstəyirəm hamı məndən əl çəksin. Axı nəyimə lazımdır kiminsə dostluğu? Bəyəm aydın deyil ki, sevgi ilə müqayisədə dostluğun heç bir dadı yoxdur. Aprel 1961. Ata. Atacan, bağışla məni. Bağışla. Əzizim, canım, özüm. Bilsəydin ki, bu dünyada sənsiz mənə necə çətindir və indi özümün necə də tənha, yalqız və pərişan hiss eləyirəm. Bilsəydin ki, qəhər boğazımı necə boğur, özümsə az qalıram küçəyə çıxıb bağıram ki, ay insanlar, mənə yaxşı-yaxşı baxın, mən yer üzündə ən vəfasız, üzü dönük və nanəcib övladam. Bağışla məni, atacan. Bağışla ki, sənə yaxşı qız ola bilmədim. Ayağının altında yıxılıb qalmalı olduğum vaxt heç yanına belə gəlmədim. Axı, nə üçün həyat bu qədər amansızdır? Nə üçün insanlar yaxınlarının qədrini, onları nə qədər çox istədiklərini yalnız onları itirəndən sonra dərk edirlər? Axı, hər bir ağlı kəsən adam bilir ki, həyat ötəridir, ölüm isə budur, gözlə qaş arasındadır. Biz hər saniyə, hər an, ən yaxın, ən əziz insanımızı həmişəlik itirə bilərik. Onlara ən vacib, ən əsas sözlərimizi demədən, etiraflarımızı etmədən belə. İndi düşünürəm, atama neçə-neçə deyilməyən sözüm. Ona qarşı hiss etdiyim, amma özünə söyləmədiyim neçə-neçə məlham duyğum var idi. Elə indi də var. Bəs nədən bütün bunlara mən onu vaxtında demədim? Nə üçün indi boynumda daş kimi sallanıb qalan, atama isə bəlkə də hər şeydən çox lazım olan, ən məlhəm hisslərimi aşkarlamadım, çəkindim, onları ət tökən sentimentallığın artıq nişanələri bildim. Atamdan mı utandım, özümə mi sığışdırmadım? Amma o yəqin bunları gözləyirdi. Bəlkə də heç özü də sonacan dərk etmədən arzulayırdı. Axı insan xasiyyətindən, vərdişlərindən, başqalarına münasibətindən asılı olmayaraq, övladının diqqətinə, nəvazişinə, bircə dənə quru, necəsən, bəlkə sənə nəsə lazımdır sualına ehtiyac duyur. Özümə necə də nifrət eləyirəm. Atacan, ölümündən düz bir il keçir. Bu dünyada həqiqətən də tək qalmışam. İyun 61. Bu səhər evimdə bir neçə gün məskunlaşan Maya gili nəhayət ki, küçəyə qovdum. Doğrusu əllərindən çoxdandır ki, cəzana gəlmişdim. Üstəlik, imtahanlara ciddi hazırlaşmalıydım. Kirayənişinlərim isə səhərdən axşamacan ya dalaşır, ya da barışıb qucaqlaşırdılar. Təbii ki, belə şəraitdə nə dərsə, nə də imtahana əməlli hazırlaşa bilirdim. Əslində, Maya ürəkdən yazığım gəlirdi. Çünki o, atası evindən sevdiyi olana görə qaçmışdı. Yaşamağa yerləri olmadığından onlara bir müddət bizdə qalmağı təklif etmişdim və bununla da başımı yaman cəncələ salmışdım. Əlbəttə, problem Mayada deyildi. Onu uşaqlıqdan tanıyırdım və qəribəliklərini bilirdim. Dostluğumuz boyu Maya ilə demək olar ki, küsüşməmişdik. Çünki hər ikimiz başqasının xasiyyətinə bələd idik. Əsas problem Mayanın sevgilisi Rufiqdə idi. Məsələ onda idi ki, Rufiq əməlli başlı zırrama idi. Tərbiyəsiz, yerini danışığını bilməyən, bir sözlə, formenli dəli. Onunla tanış olduğum ilk gündən Mayanın seçimdə təəccüblənməkdən başqa çarəm qalmamışdı. Rəfiqəmin Rufiqin nəyinə aşıq olduğunu da heç cür anlaya bilmirdim. Amma yenə də Mayanın düşdüyü günü acıyırdım. Buna görə də biçari sevgililəri evimdə saxlamışdım. Dünənki dəhşətli səhnəni Rufiq Mayanı mətbəxin küncünə sıxıb boğmaq istəyirdi. Bu səhər isə hamamda ülgüclə hədələdiyini görəndə səbir kasamın dolduğunu hiss etdim. Daha heç nəyə baxmayıb qışqırdım ki, Rufiq yığışıb evindən rədd olsun. Maya isə dedim ki, onunla getsə daha mənim adımda Rəfiqə tanımasın. Sonra ivana çıxdım. Nədənsə əmin idim ki, Maya mənimlə qalacaq. Amma yanılırdım. Otağa qayıdanda hər ikisinin yığışıb getdiyini gördüm. Yenə təkəm.
İyun 61. Fəlsəfədən kəsildim. Biletimə düşən marksizm-leninizm fəlsəfəsinin təməl müddəaları və onların tətbiqinin əsas prinsipləri sualının cavabını nə qədər xatırlasam da yadıma sala bilmədim. Doğrusu, məni ən çox yandıran o oldu ki, bu sualın cavabını şeir kimi əzbərləmişdim. Hətta bunu imtihan götürən müəllimə də dedim. Gözləri ilə boyumu ölçüb sakitcə cavab verdi ki, qızım, şeiri əzbərləmək olar, amma prinsipləri yox. Prinsiplər insanın qanına, canına işləməlidir. Get, bala, sonra gələrsin. Budur, yayın istisində, sərin narzan əvəzinə, marksizm-leninizm prinsiplərini canıma qanıma yeridirəm. Sentyabr 61. Deyirlər, insanın ən qəddar düşməni onun vicdanıdır. Razıyam. Amma insanın ən amansız düşməni həm də onun xatirələridir. Mənim üçün ən dəhşətli şey xatirələrlə vicdanın vəhdətidir. Bu ikisi birləşib üstümə gələndə az qalıram özümü öldürəm. Görünür, mənə ümumiyyətlə tək qalmaq olmaz. Bəlkə ərə gedim. sentyabr 1961. Sabah saks günümdür. Ərə getdiyim adamın adı Manafdır. Bəs familiyası nədir? Gərək ki... Yox. Yadıma sala bilmirəm. Neyimə lazım, sabah öyrənərəm də. Əslində, Manaf pis adama oxşamır. Universitetimizdə tarix kafedrasında laborantdır. Bir dəfə bizə mühazirə oxuyub, gəlməyən müəllimə əvəz eləyib. Həmin gün qrupumuzun uşaqlarının yazıq Manafın başını açmadıqları oyun qalmadı. Mən özüm qızlarla mərcə girib Manafı hipnoz elədim. Gözümü qırpmadan ona baxır, hər sözündən sonra başımı tərpədirdim. Yəni, görək dünyada nələr baş verir. Dediyinə görə dərdimdən həmin gündən ölüb gedir. Deyir, o iki saatda gözlərində elə müthiş şeylər oxudum ki, daha bundan sonra rahat yata bilmədim. Kim bilir, bəlkə də elədir. Onda dedim ki, öz başımın yerində olmadığını bilirdim. İndi sənin də dəli olduğuna tam əmin oldum. Bəzən deyir, mənə getməsən özümü asaram. Bir gündə o qədər baş beynim apardı ki, axır dedim, bilirsən nə var? Bax, aç qulağını eşit. Səndən əvvəl mənim adamım olub. Öz də onunla əməli başla yaxın olmuşam. Fikirləşdim ki, bəlkə bundan sonra məndən əl çəkir. Amma yox. Ağabbaq ağardı. Qulaqlarını tutdu, üzünü örtdü, bir müddət donub qaldı. Sonra çıxıb getdi. Düşündüm ki, yəqin bir yolluq gedib. Hətta onun üçün bir balaca darıxan kimi də oldum. Amma 3 gündən sonra gəldi və bəyan elədi ki, bəs ölüb qutarmışam. Nə gündəydi, aman Allah. Ordu orduna yapışmış, gözləri çuxura düşmüşdü. Dedi ki, mənə heç nəyin dəxli yoxdur. Səni olduğun kimi alıram. Pat onunla. Fədakarlığa bir bax. Elə bil, Brakovundan mal alır. Az qalı ürəyim bulandı. Sonra dedi ki, elə bugün gedək zaksa. Dedim, xeyr ha. Əvvəlcə şərtimi bil. Birincisi, heç vaxt o adam haqqında məndən soruşmayacaqsan. İkincisi, onunla aramızda olanları heç vaxt üzümə vurmayacaqsan. Üçüncüsü də ki, doğrusu özüm də bilmirdim ki, üçüncüsü nə olacaq. Birdən üzünü gördüm. Sifəti bir gündə idi ki, sözüm yarımçıq qaldı. Dedim, yaxşı, hələlik bu qədər. Susmuşdu. Bir müddət heç tərpənmədi də. Sonra razılaşdı. Daha bu barədə danışmadıq. Bax belə. Manafa çarəsizlikdən getmirəm. Heç özüm də bilmirəm ki, niyə gedirəm. Bəlkə qorxudan, ya darıxmaqdan, bəlkə də təklikdən canımı qurtarmaq istəyirəm. Bir də ki, axı, sujet davam etməlidir. Lap bir abıçılıqdır. Toyumu giyinməyə paltarım yoxdur. Toy günümün səhəri.
əslində bir çox qadınlar sevmirlər. Sevdiklərini düşünür, bu barədə özlərində müəyyən illüziya yaradırlar. Bu üzünü aldatmaqdan başqa bir şey deyil. Yalnız qadın üçün təbii olan sevilmək istəyindən. Kiminsə səndən ötürü dəli divana gəzdiyini bilib bundan doğan məmnunluqdan irəli gəlir. Təəssüf ki, əsl məhəbbət başqa cür olur. Toy günümün gecəsi. Görəsən, məndən başqa yer üzündə toy gecəsi gündəli yazan ikinci gəlin taplarmı? Yazıq Manaf. Mənə rast gəlib, o da bədbəxt oldu. İndi bir gözü gülür, o birisi ağlayır. Gəlsənə deyim ona ki, o adam nişanlım olub. Toyumuzu 2 həftə qalmış maşın qəzasına düşüb, ya da dənizdə batıb. Bəlkə onda biraz özünə gələr. Nə biçim qadınam mən belə? Özümdən lap zəhləm gedir. Axı, biçarə Manaf neyləsin ki, təhminə belədir? Təhminə. Tənha minə. Noyabr 61. Ərim səyahəti çox sevir. Deyir, səyahətlərə maraq xasiyyətimdən irəli gəlir. Tarixçi ixtisasını da buna görə seçmişəm. Həmişə arzulamışam ki, tarixini öyrəndiyim ölkələri də öz gözlərimlə görüm. Odur ki, bir yerdə qərar tuta bilmirəm. Kafedrada oturduqca elə bil paslanıram, kifatıram. Manafı anlayıram. Çünki özüm də müxtəlif ölkələri görməyə həmişə həvəsli olmuşam. Manaf deyir ki, xarici getmək imkanımız olanda mütləq Aralıq dənizi ilə kruizə çıxacaq. Hələlik isə əlimiz ayağımız çatan yerlərə səyahət edək. Noyabr bayramlarında Şuşaya getdik. Yolda Şamaxıda dayandıq. Pirquluya qalxdıq. Bir xeyli gəzib dağ havası utduq. Sonra Göyçəyə gəldik. Bazarından xurma, nar aldıq. Çərəki gölündəki kafedə balıq kebabı yiyib Şuşaya yola düzəldik. Axşam çağı Manafın Şuşadakı qohumları ilə yorğun arğın çatdıq. Evlərində gecələdik. Çox nəcib və istiqanlı insandırlar. Bizi elə mehriban qarşılayıb o qədər hörmət elədilər ki, daha ömür boyu xəcalətlərindən çıxa bilməyəcəyik. Ümumiyyətlə, rayon cəmaatı tamam başqa aləmdir. Şirin dilləri ilə şeytanı da yoldan çıxararlar. Səhərin gözü açılmamış süfrəyə bal, qaymaq, şor, yumurta, yağ, pendir, təndirdə təzəcə bişmiş çörək gəlirdi. Yeməkləri həzm eləməmiş, bir də görürdük ki, nahara şıdırığı hazırlıq gedir, mangal qalıyır, toyuq quzu kəsir, kebab çəkir, iri tavalarda çolpa, bozartma, soyutma və s. hazırlayırlar. Özü də hər şey son nəfəsinə, tıx deyənəcən yiyilməli, həzmi rabədən keçirilməlidir, yoxsa evyələri inciyər, özlərini təhqir olunmuş bilərlər. Axşam üstü həyətdə iri samavar qoyub, kəklik otundan çay dəmləyirdilər. Masaya əlvan qablarda növbə-növ mürəbbələr, ləbləbi, qoz fındıq düzürdülər. Deyəndə ki, axı nəyə lazımdır bu qədər əziyyət, narahatçılıq, xəcalət? Cavab verirdilər ki, ayıb deyil bəyəm. O nə sözü deyirsiz? Evimizin qonağı başımızın ağasıdır. İmkan olsa bundan da artıq qulluq eləyərdik. Payız alatoranlığında, cıdır düzündə qalanan ocağın tüstüsündə, barmaqlarımızın donunu aça-aça, üstünü seyrək duman olmuş dağlara baxıb, havasını ciyərlərimizə çəkir. Bu həyat tərzinin insana ayrı zövq verdiyindən danışırdıq. Manafın çiyninə qısılmışdım. Közərən ocağa baxdıqca gözlərim yol çəkirdi. Həmin dəqiqələrdə həyatımın qəribə dönüşləri haqqında fikirləşirdim. Xoşbəxt olmaq, ərimi ürəkdən sevmək, ona bağlanmaq,
Gələcəyimizə onun gözləri ilə baxıb, orada özümü tapmaq istəyirdim. Noyabr 61. Manafla aramızda anlaşılmaz vəziyyət yaranıb. Mənə ilə gəlir ki, həyat yoldaşı məndən nəsə gizlədir. Bilmirəm bunu nə ilə izah edim. Amma intuisiyamla hiss edirəm ki, Manaf axıracan səmimi deyil. Sanki arada çox xəfif bir şüşə var. Mən nə qədər cəhd etsəm də ki, bu şüşə yox olsun, səylərimin nahaqlığını anlayıram. Necədir Manaf? Kobud? Yox. Eytinasız? O da yox. Bəlkə məni daha əvvəlki kimi sevmir? Buna da bir səbəb yoxdur. Əksinə ərim son dərəcə diqqətçil, mehriban və nəzakətlidir. Səhərlər mən yatanda çörək dalınca dükana düşüb, sonra mətbəxtə çay dəmləyir, süfrə açır. Hətta hərdən vaxtı olanda qabları da yuyur. Evdən bərabər çıxanda mütləq plaşımı tutub geyinməyə kömək edir. İşdən gündə 3-4 dəfə zəng vurub səhhətimlə, ovqatımla maraqlanır. Evə dönəndə mənə mütləq gül dəstəsi alıb gətirir. Nə deyəsən? İdeal həyat yoldaşı. Amma nədən mən ərimə inanmıram? Nə bilim? Bəlkə səbəbini özümdə axtarmalıyam. Noyabr 61. Məncə alicənab insan heç vaxt heç nəyi ilə öyünməməlidir. Ələl xüsus alicənablığı ilə. Dekabr 61. Manafın alpinist dostları yeni il qabağı qəribə hədiyyə bağışladılar bizə. Haralardansa Naxçıvandan, dağların başından karlik əncir ağacı gətirdilər evimizə. Elə məzəli, həm də yazıq görünür ki, Manaf dedi ki, hələ uşağımız yoxdur, bu ağac balamızı əvəz eləyir. Razılaşdım və ağacın başına qırmızı bant bağladım. Dekabr 61. Əsl məhəbbət ürəkdən sevmək bacarığıdır. Məncə, insan özü sevəndə daha xoşbəxtdir, nəinki sevməyib seviləndə. Dekabr 61. Həyatda ən dəhşətli şeylərdən biri də başa düşülməməkdir. Amma yox, bu hələ ən dəhşətlisi deyil. Ən dəhşətli şey səni başa düşməyən, hiss etməyən, bəzən halını anlayıb sənə hayan, arxa, kömək olmayan adamla bərabər bir evdə, bir dam altında yaşamaqdır. Bax, bu yəqin ki, ən dözülməz və qəddar işgəncələrdəndir. Nəyisə anlatmağa çalışmaq, bunun üçün dəridən qabıqdan çıxmaq, əlləşmək, hər söhbətdən sonra boşalmaq, növbəti xəyal qırılığına uğramaq, amma yenə də öz-özünlə baş-başa, yapa-yalqız qalmaq. Yanvar 1962. Bir şey yoxdur sualından elə bezmişəm ki, elə bil cəmaatın işi gücü qutarıb, hamı bir şeyin olacağını gözləyir. Bu ayda bir şey olmasa gələn ay həkimə getməliyəm. Bir Allah bilir ki, necə də istəmirəm bunu. Fevral 62. Dünən nəhayət ki, özümü məcbur edib qadın həkiminə getdim. Həkim tərifli erməni ginekoloqu idi. Məni müayənədən keçirərkən eyni ilə çəkməçim vartan kimi sarı gəlin mahnısında erməni sayağı zümzümə eləyir. Melodiyaya gözlənilməz xallar vururdu. Görəsən, ermənilərin bizim xalq havalarına məhəbbəti nədən qaynaqlanır? Ürəyim sıxılırdı. Amma bilmirdim daha çox nəyə görə. Həkimin oxumağına yoxsa müayənəyə. Birdən nəsə oldu?
Həkim oxumağı yarımçıq kəsib ciddiləşdi. Başını bulayıb deyinməyə başladı. Birazdan tamam sustu və uzun çəkən sükutdan sonra qərar çıxartdı ki, uşağımız ola bilməz. Vəssalam. Bərbad hala saldığı dilimizi əməlli başla anlamadığıma görə dəqiqləşdirmək istədim. Yəni ərimlə uşağımız, ya ümumiyyətlə uşağım. Həkim irişdi və sanki dediklərindən böyük ləzzət alan kimi bir daha təkrarladı. Yox, əzizim, iminlə sənin uşağın ola bilməz. Dediklərim mənə yalnız o an çatdı. Vəziyyətin ciddi olduğunu görüb əvvəlcə çaşdım. Sonra hirsləndim və əsəbi halda etiraz elədim. Necə yəni uşağım ola bilməz? Axı bir dəfə uşağa qalmışam mən. Həkim partlayıb özündən çıxdı. Nə istəyirsən ki? O uşağı saxlamadığın üçün indi altın çəkirsən də? Sonra kartıma nəsə qeyd eləyib öz-özünə mızıldandı. Musurmanın sonraki ağlı. İş işdən keçəndən sonra yapışırlar yaxamdan. Dinməzcə geyinib uzatdığı kartı götürdüm. Burada yazılan 9 hərif bütün girinti çıxıntıları ilə hafizəmə ömürlük həkk olundu. Son sus lox. Başımı götürüb qaçmaq istədim. Yol boyu qafiyəsiz şeir kimi təkrarlayırdım. Ola bilməz, həm hə, həm yox, ola bilməz, niyə də yox? Xəstəxana həyətində gözləyən Manaf məni görüb dərhal hər şeyi anladı. Qəribədir ki, heç təəccüblənmədi də. Məni qucaqladı, ağlına gələn ilk sözləri söylədi. Dedi ki, həkim heç nə bilmir, məni başqasına, Leningrada ya da Moskvaya aparacaq. Dedim, apar, hara istəyirsən apar, bircə qutar məni bu bəladan. Fevral 62. Bu gecə yuxuda rəngi solmuş laqbağım görmüşəm. Ağ qırmızı zolaqları vaxtdan bozarmış şlaqbağım. Görəsən, yuxuda şlaqbağım görmək normaldır? Yoxsa dəli oluram? Özü də güya şlaqbağım qabağımdakı yolu kəsib bağlayır. Mən də maddım-maddım baxıb heç nə eləyə bilmirəm. Manafla Moskvadayıq. Bugün məşhur qadın həkimi Abram Levinsonun qəbulundayıq. Manaf deyir ki, İstəridə ginekologiya sayəsində ondan güclü mütəxəssis yoxdur. Elə inanıram ki, ona. 100% əminəm ki, hər şey yaxşı olacaq. Axı, olmaya bilməz, olmaya bilməz, olmaya bilməz. Yaxşı olsa, Mərdəkan yolundakı şlaqbağımı özüm rəngləyəcəm. Söz verirəm. Mart 62. Bəlkə də hər şey məhz bu cür olmalıydı. Axı, həyat bumerangdır. Vaxtı ilə kiməsə vurduğun zərbə bir gün mütləq qayıdıb sənə dəyəcək. Mart. Oğlum olsa, onu mütləq öz güçülüyə. Sonra basketbola verəcəm ki, kürəyi enli boyu uca olsun. Biraz böyüyəndə isə şahmata qoyacam ki, beyni saat kimi işləsin. Gələcəkdə məşhur riyaziyyatçı ya da fizik olsun. Əlbəttə, oğlan xeylağa bütün günləri dərslə məşğul ola bilməz. Heç olmasa gündə 2 saat həyətdəki uşaqlarla futbol, qaş tutdu, nə bilim, gizlənpaç oynamalıdır ki, uşaq aləmindən ayrılmasın. Həm də əvvəldən əsl kişi kimi sərbəst və müstəqil böyüsün. Qızım olsa, onu körpəliyindən gəlin kimi geyindirib bəziyəcəm. 3 yaşı tamam olan kimi baletə verəcəm. Bədəni mütənasib olsun. Sonra mütləq musiqi ilə məşğul olmalıdır ki, uşaqlıqdan musiqi zövqü, pərəstişləri düzgün müəyyənləşsin. Klasik musiqidən də, müasir cərəyanlardan da başa çıxsın. Beethoveni Bachdan, Şostakoviçi Prokofievdən ayıra bilsin. Axı, bu çox vacibdir. Uşaqlarımla mütləq dost olacam. Sirlərimlə bölüşəcəm. Və hamımız çox razı, çox qayğısız, çox bəxtəvər yaşayacağıq.
Bu dəmdə manav otağa girdi. İndi təhminlə əzizim daha bəsdir deyə keçib yanımda oturacaq. Başımı sığallayacaq. Ərimin bütün priyomlarını əzbərləmişəm. Bu dəfə də təzə bir şey olmadı. Saçımı sığalladı, dəftəri əlimdən aldı, boş konyak qədəhini və barmaqlarımın arasında közərən siqareti yavaşca kənara qoydu. Hər şeyi anlayıram, amma belə də olmaz axı. Özünə yazığın gəlmir, mənə gəlsin, dedi. Manafın sözləri də, özü də sanki duman içində idi. Ay Manaf, mənə bu da azdı, mən. Mart 62. Nədən Manaf haqqımda hər şeyi bilməməlidir? Axı o mənim həyat yoldaşım, həm dəmim, həyanım olmalıdır. Niyə o bilməməlidir ki, bu gecə ürəyim dolub daşır, bir Allah bəndəsi axtarır ki, içini ona boşaltsın? Hardasan, ay Manaf? Mənə bu qədər lazım olduğun vaxt haralarda itib batmısan, ay vəfalı ömür gün yoldaşım. Aprel 62. Bugün Mədinənin təkidi ilə nəhayət ki, bərbərxanaya getdim. Özüm də görürdüm ki, saçma qaydaya salmağım vaxtıdır. Sadəcə elə bil getdiyim qış yuxusundan heç cür ayıla bilmirdim. Bütün vücudum iflic olmuş. Adi hərəkətlər, yumaq, giyinmək, yemək mənə böyük əziyyətlə başa gəlirdi. Öz-özümü belə düşünürdüm. Uzanmış saçlarımın artıq yükündən azad olduqca yeni həyata başlayacağım. Bərbərin məlahətə dedim ki, saçımı lap qısa kəsib biqudiyə bursun. Əslində biqudiyə ehtiyac yox idi, bunu qəşəng olmaq xatirinə yox, vaxtımı öldürmək üçün eləyirdim. Məlahət həmişəki kimi qonşusu Nonadan danışmağa başladı. Neçə vaxtdan bəri bu mövzu dəyişməz qalır. Sadəcə yeni-yeni təfərrüatlarla zənginləşirdi. Vaxtı ilə Məlahətlə Nona can bir qəlb qonşu və rəfiqə idilər. Toyları, düğünləri, şatlıqları, yasları bərabər keçirdi. Kişiləri də, uşaqları da dostlaşıb bütün günləri bir-birlərinin evlərində itib batırdılar. Günlərin bir günü Nona gəl evlərini təmir eləməyə qərarlaşdılar. Bu iş üçün əməlli başlı tədarik gördülər. Neçə ay boğazlarından kəsib pul yığdılar. Üstəlik Məlahətgildən də borc aldılar. Nəhayət yay gəldi. Uşaqlar tətilə çıxdı. Nonagil təmirə başladı və həmin vaxt bağa köçən Məlahə, qonşuları gilə öz evlərində qalmağı təklif etdi. İndi həmin günü yadına salan Məlahətin az qala başı havalanır. Yumruğu ilə sinəsinə vurub özünü o ki var lənətləyirdi. Bunu deyən dilim çürüyəydi, ay təhminə. Başıma özüm boyda bir daş düşəydi, ay bacım. Evimin açarını o müdürfə verən moment əlim quruyəydi. Valla doğru deyirəm. Sözün kəsəsi, 3 ay, 1 həftə, o da ancaq ona görə ki, Nonagilin təmiri uzanırdı. Uşaqlar qarışıq, bağda ilişib qalan Məlahətgil, nəhayət sentyabrın əvvəlləri evlərinə gəlmiş və burada nə görsələr yaxşıdır. Fantastik kinolar yalandır, valla. Evlərinin Nonagilə bitişik olan divarları tamam sökülmüş, otağın bir hissəsi qonşularının evinə qatılmış. Məlahətgilin gözəl göyçək 35 metrəlik qonaq otaqlarının tən ortasında simenti hələ qurumamış təzə divar hörülmüş, evlərinin sahəsi isə düppədüz 20 metr azaldılmışdır. Məlahət, heç olmasa köpək uşaqları bunu əvvəlcədən adam kimi desəydilər, ya sizin oduz çörək kəsdiyimiz evinizdə gözümüz var deyə bir nişan vursaydılar, biz bədbəxtlər də, işimizi bilərdik də. Bu xarabanı da o üzü dönüklərə qoyub gedəndə əvvəldən bir şərt kəsərdik ki, sizinki sizdə, bizimki bizdə. Yoxsa gəl ki, şappadan, lapdan evin yarısını zəbt eləyəsən, nədir, bura əvvəldən mənim dədəmin olub. Sovet vaxtı kommunalkaya çevriləndə səhvən bölünüb, yarısı sizə düşüb. İndi də ədalət bərpa olunmalıdır. Nonanın dediyi sözləri yana-yana təkrarlayıb, özünə yer tapa bilmirdi. Aydın məsələdir ki, onlardan sonra qonşularının bir-birini görməyə gözləri yox idi. Artıq neçə vaxt idi ki, Məlahətgil məhkəmə-məhkəmə düşüb öz haqlarını tələb eləməklə məşğul idilər. Amma nədənsə, heç kim onlara kömək eləmək istəmirdi. Bu gün kimi aydın məsələyə də heç cür əncam tapılmırdı ki, tapılmırdı. Bir hakim o birinin üstünə göndərir. Məlahətgili qapı-qapı gəzməyə məcbur edirdi. Bir sözlə, yazıqların işi qalmışdı Allaha.
Dedim ki, darıxmasın. Çünki əvvəl-axır mütləq haqq nahaqa qalib gələcək. Masadakı jurnallardan birini götürdüm. Vərəqləməyə başladım. Gözüm rəngbərən şəkillərə sataşdı. Altındakı məqaləyə göz gəzdirdim. Adı yaxın və uzaq Yunanistanı idi. Məqalədə Yunanistanın təbiəti, coğrafiyası, tarixi, adət-ənənələri, mətbəxi, milli geyimləri haqqında bəhs olunurdu. Məqaləni oxuduqca bir şeyi təəccübləndim. Bunu yazan müəllifin qonşu ölkəyə olan üstü örtülü nifrəti nədənsə məlahətlə Nonanın aralarında baş verən mətbəx davasını xatırladırdı. May 62. Toyumuzdan düz 9 ay keçir. Hesabla bu ay uşağımız ola bilərdi. Gecələri heç yatmıram. Heç. Elə hey fikir eləyirəm. Mən bu dünyaya ana olmaq üçün gəlmişdim. Bunun üçün Allah mənə hər şeyi vermişdi. Möhkəm və sağlam bədən, laylay demək üçün məlahətli səs, sonsuz səbr və təmkin. İndi bütün bunlar kimə lazımdı axı? İyun 62. Tiflisə son əzamiyyətdən Manav 2 dənə mavi kasa gətirib. Kasalar elə bir dünya müharibəsindən çıxıb. Əvvəlcə elə bildim Manav onları antikvar dükanından alıb. Sonra gördüm ki, kasalarda yemək qalıqları var. Özü də qablar lap sadə. Porustayı maldandır. Təəccübləndim, ancaq Manafa heç nə demədim. Bir neçə gün gözlədim. Düşündüm ki, bu kasaların hardan çıxdığını özü izah edər. İzah etmədi. Səhərsi həmin qabda ona yemək çəkdim. Yenə fikir vermədi. Onda dözməyib soruşdum. Təzə qablarımız xoşuna gəlirmi? Cavab verdi ki, çox əladır. Həmişə bilirdi ki, arvadının əntiqə zövqü var. Dedim, bunları sən özün almışsan, Aymanov. Özü də Tiflisə son izamiyyətin zamanı. Tutuldu. Yersiz gülümsədi. Axmaq bir sual verdi, doğrudan? Yoxsa Manov məni aldadır? İyul 62. Qısqanclıq nədir? Sevginin vacib atributu, nişanəsi, sübutu, yoxsa insan zəifliyi, acizliyi, istirabı, əzab vəziyyəti, bəlkə sevginin bəraəti, bəlkə son ümidi, bəlkə başqasının eytinasızlığına, öz lazımsızlığına cavab, nəyə gərəkdir həm öz mənasız ömrünü, həm də başqasının sevinc dolu həyatını işkəncəyə çevirmək, içində daşıdığın ağır şübhələrin müxtəlif sübutlarını axtarmaq, tapmayıb özünü aldatmaq, müvəqqəti rahatlanmaq, tapıb acı-acı heyfsilənmək, bir daha həmişəlik qırılmaq. Nəyə lazımdır yuxuna haram qatıb, dəqiqələri, saatları bir-birinə calayıb gözləmək, başını arsızcasına yastığa qoyub şirin-şirin yuxulamaqdansa, iynə üstə oturub kör qapısının arxasında gələn hər addım səsində diksinmək, ürək döyüntülərinin gücdə bucaqda eşidiləcəyindən qorxub, yorğanın altına sıçrayıb özünə yalançı yuxuya vurmaq, dəhlizdə yandırılan işığın çəpəki konusunun yatdığın otağa, bir ucununsa gözlərinin düşməsindən sanki rahatsız olub mızıldamaq, o bir üzünə çönüb arxadan oğrun-oğrun addımları eşidib ikrah hissi keçirmək. Nəyə lazımdır məhəbbət olmayanda qısqanmaq? Hər dəfə də son damlaya, son nəfəsəcən tükənmək, boşalıb ölmək. Sentyabr 62. Ölüb dirilmək. Amma dirilib başqalaşmaq. Yeni biçimə girib səs, işıq ya da qoxuya çevrilmək.
laqeydləşib hər şeydən üstün durmaq, ucalıb çəksiz varlıq təkin havaya qalxmaq, sonra da öz-özünə təəccüblənmək. Necə oldu ki, bu səfərdə əriyib yox olmadım? Necə oldu ki, bütün bunlara tab gətirib dözdüm, mənliyimi saxladım, özümü ucuzlaşdırıb xırdalamadım, taleyimi vurulan aldadılmış damğasını axıracan qürurla daşıdım. Oktyabr 62. Qəribədir ki, əll arvadı heç nə birləşdirməyəndə ayrılmaq üçün bəhanə tapmaq da çətinləşir.